başqa rayonda axtarmamalıyıq. Heç bizə ən yaxın rayon olan Ucarda belə axtarmağa ehtiyac yoxdur. Çünki niyə? Ona görə ki, biz Zümrüdü axtarmağı yox, Zümrüdü yoxa çıxardan axtarıb tapmalıyıq. Yoxa çıxardanı biz axtarıb tapsaq, Zümrüdü biz ancaq onda tapa bilərik. Siz o mükafatı 2000 yox, 20000 deləsəz, mən düşünmürəm onu sizə kimsə desin. Çünki onu törədən insan və ya insanlar qətiyyən elə bir mükafata aldanıb sizə məlumat verməyəcəklər. Yəni demək istədiyim odur ki, Çərəkə, Mallı Işıqlı və Yenav. Üç kəndin ərazisində axtarış edir. Gördük, nətər başladıq, belə başladıq. Elə burada adın nə idi sənin? Sevinç. TikTokda canlı açmışdım, Sevinçlə söhbət eləyirdik. Sevinç, gəl bura Sevinç, getmə yenə. Neçə yaşın var sənin? 46 yaşı var Sevincin. Heç vaxt ailəli olmayıb. Subay bir xanımdır. Amma çox böyük bir problemi var. Danışacağıq indi. Əyləş burada zəhmət olmasa. Yaxşı başlamışdım. Fay, keçmə, həmən keçmə. Qoy bir emosiyalarım düzəlsin mənim də. Yaxşıyam. Hər kəs salamlayıram. Bugün həm də bir faşizm üzərində qələbənin il dönümüdür. Bizim orada babalarımız, dədələrimiz, ulularımız məhz bu qələbədə zəhməti olub. Və mən xüsusilə Azərbaycan adını niyə qeyd eləmək istəyirəm? Çünki Azərbaycan nefti olmasaydı, düşünün, Bakının nefti olmasaydı, bəlkə də bugün bu qələbəni bu təmtəraqla qeyd etmək mümkün olmayacaqdı. Çünki Bakı neftinin xüsusi, məxsusi, ümumiyyətlə Azərbaycanın məxsusi yeri və imzası var bu qələbədə. Bu tarixdir, bu heç vaxt unudulmur və unudula da bilməz. Və bizim Azərbaycanımızdan təxminən hələ bizim 9-10 milyon olmadığımız vaxtda, çox az olduğumuz bir dövrdə 600 minə yaxın insanın buradan müharibəyə gedişi, onlardan cəmi 300 minin geri dönüşü təxminən bu civardadır da, bu rəqəmlərdədir. Yəni, bilirsiniz, bu çox böyük bir itki idi kiçik bir xalq üçün, az sayı olan bir xalq üçün. Kiçik xalq deyilik, böyük xalqıq. Ona görə də bu qələbədə bizim çox böyük zəhmətimiz var bir xalq olaraq. Ona görə də bizim o dədələrimizi, babalarımızı, o zəhmət çəkən insanlarımızı bugün sağ olan, yaxası medallarla dolu olan qəhrəman igid babalarımızı, nənələrimizi təbrik eləyirik. Həqiqətən də. Və davam eləyirik. Mən buradan TikTokdan da canlı açmışam. Hər kəs mənə, bugün Ruhiyəni görürəm studiyamızda. Ruhiyə, xoş gəldin sən də. Daha sonra, adın nə oldu sənin? Sevinç gəlibdir. Sevinç, qardaşınla yola getmirsən. Salamlayıram hamını bir daha. Qardaşım yola vermədi mənim, mən evdən çıxmışam. Daha doğrusu, niyə? Bir qardaşım var, o da səni yola vermir. Niyə? Bəli, biz tək olmamışıq da, ailədə bir bacım da olub, mənlə başqa subay bacım. Hə. Yəni, ona da gün vermirdi. Qardaşım arvadı mənim boğub öldürmək dərəcəsinə çatmışdı. Niyə? O dərəcədə mən evdən yəni qaçmışam. Bəlkə sənin nə günahın var, səni boğurlar? Yox, sadəcə... Mən demirəm, prosta... adam adamı boğmalıdır, mən buna haqq qazandırmıram. Yox, amma... Zahir bəy, bilmədiyiniz çox mətləblər var da. Bilmədiyim yəni ki... nə varsa de bilim də. Yəni mənim qardaşım dərdini arvadı... Dərdini götürüb gəlmirsən, deyirsən ki, qardaşımın arvadı məni boğurdu. Yəni, bəlkə mən demirəm, boğmaq yaxşı bir şeydir, düz eləyib demirəm bunları, məni düz başa düşkünən. Amma niyə boğur səni? Yox, sadəcə olaraq, prosta o vaxtı anamla yola getmirdilər. Mən, qardaşım çox anamla tələb elədi ki, ev payımı ver, mən çıxım evdən. Yola getmirdilər. Gəlmiz qardaşım. Nə bilim, yəni, dedi, ayır mənim payımı ver. Neçə ildir çöllərdəsən? Mən 9 ildir çıxmışam 9 ildir qardaşını görmürsən? Görürəm, gedirəm təbii ki, iş yerinə, dəfələrlə yalvarıram, gəl yola gəl, gəl sataq evi, ya bölə, ya payımı getir, götür hardansa pulu. Mən də həyat qurmaq istəyirəm, mən də ev eşi sahib olmaq istəyirəm, mənim kimdən əksilim var ki? Sadəcə mənə deyir ki... Yə, bir bacını niyə yola verməsin ki, bir qardaş? Bir bacı mən deyildim, bir tək məndən başqa ikisi gedib də, ikisi gedib də, ərdədir. Yoxsa, mənim anamın da ölümün elə qardaşım arvadı bahis olub. Anan... Mənim anam onkoloji xəstə idi, mən gözümü şahidə olmuşam, heç kimə indi qorxu məqrədə inandıra bilmirəm. Neynirdi ananə? Sadəcə onkoloji xəstə idi, bu adam onsuz da ucu
Bilirsiniz ki, çox yaşamır onkoloji xəstələr. Yəni, ağır forması idi, təbii ki, bütün bədəninə yayılmışdı. Yəni, daha ağır forması idi. Daha ağır forması idi. O, bilirsiniz də, o narkotik istifadə edən insanlar var, onu vururlar bədənə ki, sakitləşir. Hə, ağır yəni, sakitləşdiricilər. Özündə olmur, dəhşət ağırlar olanda mən eşitmişəm ki, onu vururlardı. Valla, mən nəsə səni belə açıq deyim, belə mənə baxışdan oradan da, mən hiss edirəm ki, sən sakit adama oxşamırsan. Yox, İncimə, adam... bax, dərdini götürüb gəlmirsən, amma mən istəmirəm ədalətsiz olam da, istəyirəm qarşı tərəfi də dinləyəm ki, görüm səni o evə niyə buraxmır. Dinləyin, yox, sadəcə bir... Adı nədir qardaşın? Aftanil, sadəcə bir dənə kəlməyə görə dava düşdü, o söhbət onsuz da çıxmalıydı. Nə kəlmə, nə kəlməyə görə? Mən heç nə, uşaqlar aralarında söhbət eləyirdi, mən dedim, gördüm yetim yetimçə deyirlər, məsələn bir-birlər. Mən dedim, kimə deyirsən, ay küçük, küçük sözünə görə indi... Qardaşının oğlu, uşağına dedin ki... Hə, böyük oğlu üstümə cumdu. Dedim, mən də zarafa dedim ki, nə istəyirsən? Niyə, mənlə ki, əlbəxi olursan da, mən sənə polisə... Sən dalaşqan qızı oxşursan, mən istəyə eləyirəm, sən belə vurub eləyənsən. Yox, qardaşım arvadı o bir otaqda telefonla danışırdı. Necə oldu telefonla bu o momentdə gəldi ki, heç biz mübahisəmiz düşmədən gəlmədi bizi şeylə. Elə ki, gördü ki, mən 100 kağıdı çəkdim, tez hücum çəkdim, tutduq qıtəyimlə, mənim bu zobum var da, mən ha. Olmaz. Sən ney nədir? Hə, tutduq qıtəyimlə, saçım da ortasında, mən saçımı nə qədər saxladım, daşı mənə polis... Bölməsinə gedəndə ekspertiza göndərmişdi. Bax, bu saat arxivdə mənim sən üç dənə şikayət ərizəm var qardaşım. Sən də əlbəyəxi oldun onunla? Yox, mən heç nə eləmədim. Telefon eləcə əlimdə qaldı. Mən nə əlimdən telefonu salmadım yerə, nə də buna əl ata bilmədim. Oğlu sadəcə o məndən zorla əlindən qopardı da. Yəni ki, mən elə dərəcə, yəni ki, ayaq yalın qaçmışam evdən, yəni o dərəcədə. Gizlin-gizlin gəlmişəm, bacım rəhməti sağ olan vaxtla. Beşlərimi xırda-xırda daşımışam, aparmışam. Yəni, elə, imkan vermirdi. Nətər gizlin-gizlin gəlmişsən? Bina evidə, həyat evidə. Gizlin deyəndə, yəni ki, o evdə olmayan vaxtlarda bacıma deyirdim, bacım açırdı qapını, mən gəlib götürürdüm yəni. Deyirdim ki, imkan vermirdi. Niyə sən? Niyə o birisi bacından dalaşmadı? O biri bacımla, sadəcə o biraz sakit idi. O gəlib dərdini mənə deyirdi. Sən sakit deyilsən də? Yəni, mən təbii ki, indi hər bir insanın dil olduğu kimi. Haqqı, hə, əlbəttə, tələb elədiyim üçün, mən öz payımı istədiyim üçün, sadəcə məni istədilər ki, polisin əli ilə də içəri salsınlar, xəstəxanaya. Dajı dayım. Qızım, gəlin biraz obyektiv danışın, biraz dürüst danışın. Dayımla da xalam şahid aparmışdı qardaşım polis bölməsinə mən onu verəndə 102. Yaxşı, indi sənin dayın da pisdir, xalan da pisdir, qardaşın da pisdir, gəliniz də pisdir. Pis demək deyəndə mən pisləmirəm. Sadəcə mən haqqımı tələb elədiyim üçün, qardaş bir tək mən istəyirdim haqqımı. Çünki ikisi ailəlidir, bir tək mən idim orada yəni haqqımı istəyən. O biri bacım subay deyirdi ki, verər verər, verməz də yaşayaram da. Mən də istəmirdim təbii ki, çünki mənə çox təzyiqlər olunurdu. Nə qədər insan üçün mənə maraqlıdır, bax, mən indi bu TikTokda canlı açmışam, mən istəyirəm görüm səni tanıyanlar varmı, nə yazacaqlar? Baxın, bax, bu xanımı tanıyanlar varmı, düzmü danışır, baxırsınız hal-hazırda bizim efirimizə. Mənə də bir yazın görüm, tanıyırsınızmı bu xanımı? Və əgər tanıyırsınızsa, düzmü danışır, doğru mu danışır? Haqlıdır mı? Tanıyıram yazanlar var. Məncə düz danışmır. Bax, bax, deyə bu ortada oturan xanım. Baba, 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 bu xanım. Siz inandınız mı? Bax, burada oturanlar inandı mı onlar? Çox, mən orada bir cümləyə türklər demişkən takılıb qaldım. Orada deyir ki, anamın ölümünə səbəb onlar oldu. Bu çox böyük iddiamdır. Özə bunu belə səsləndirmək ki, anamın ölümünə onlar səbəb oldu. Onlar səbəb olublarsa, bunun üçün cinayət işi açılmalıdır. Yox, mən də xanım özünü... Çətin adam oxşuyur yazırlar, sən çətin adam oxşuyursan yazırlar. Cəmat Arif deyə adam da, amma doğrudan çətin adam oxşuyursan, ha sən? Bilirəm, Zahir bəy, mən öz haqqımı istəmişəm. Mən başqa da heç... Haqqın nədir? O ev kimin adı nədir? Zahir bəy. Ata evinin adında da qalır. Zahir bəy, bu tip ailələrdə münasibət pozulur. Bir də gözləsəm xanım, bu tip ailələrdə münasibət hardan pozulur? Valideynin adına olan ev olanda, dünyası dəyişəndə uşaqlar arasında evi bölə bilmirlər. Onu bildim, mənə maraqlıdır. Siz bax bu xanımın ədalətli olduğuna inanırsınız mı? Ədalətli mən ədalətli olduğuna inanıram. Ona görə bu çəmbərə səri payını, natural ayırmasını... Əkbər bəylə qıracaqlar indi bir-birini, mən ədalətli olmağına inanmıram. Bu xanım anasından, atasından qalmış mirasdan natural da payın ayırmasını istəyir. Qardaş da o payı verə bilmədiyinə görə məcbur ki, bu evdən çıxarsın. Çıxıb ara get. Mən halal haqqım. Yəni, qardaşın məntiq ondan ibarətdir ki, əgər dediyinə inansam. Bəs bunun mənəvi tərəfi, məcburdur çıxartsın nədir? Məcbur, Zahir bəy.
bu xanım deyir ki, anamla, atamdan qalmış mənə. Belə sənə payını ata dairin verin. O da vermək imkanı yoxdur. Bu dəqiqənin özünə kimi mənim bacılarımı danışdırmır. Mən sadəcə işimi xatirəsi üçün hamısından da yaxşı münasibətim var. Sadəcə mən istəyirəm ki, haqqımı alım. Ay, nə olar, biriniz yazın, tanıyırsınızmı bu xanımı? Haradansa? Mən bütün qohum əqrabalarımı bilirəm mənim vəziyyətimi. Yəni elə bir insan yoxdur. Qohum əqrəba, qonum qonşu, hamı görüb də mənə. Hamı da bilir ki, mən 9 ildir gözümün yaxşı qurumur. Baba, bəli tanıyıram deyən düzmü deyir? Tanıyırsınız mı? Əgər Zahir bəy, bu xanımın anasının, belə deyək, atasından qalmış əmlakına 4 dənə vərəsə varsa, hesab elə ev 100 minə satılsa, adama 25 min düşür. Onda qardaşı yenə qalacaq küçələrdə. Ona lazımdır ki, bunu təcil edəsin həmən mülkiyyətdən. Yox, niyə dil tapa bilmirsiniz ki, bir evdə? Bir evin altında, bir damın altında niyə dil tapa bilmirsiniz? Qardaş bacısınız da. Qardaşım, başınıza dönərəm. Mən o evin damın altında onunla bərabər yaşamaq istəmirəm. Ev necə evdir? Mən dövlət evidir, bina evidir. Necə otaqdır? 9 ildə harda yaşayırsan sən? 9 ildə heç nə, orada, burada, o kirayda, bu kirayda, o işdə, bu işdə, belə həyatımı sürmüşəm da. Ev atamın adında olub, orada yerinin alınan evdir. Hələ heç dəyişilməyib, kupçalaşmayıb, atam, anam o vaxt razı olur. Zahir müəllim, istənilən halda xanımın emosional danışmasına baxmayaraq, xanımın orada mülk iddiası məcburidir, mütləq ala bilər, mütləqdir. Sən bunu niyə məhkəməyə müraciət eləmirsən ki? Məhkəməyə verə bilmirəm, çünki dövlət adında olduğuna görə deyirlər ki, mümkün deyil. Özəlləşməyib də, yəni kupçalaşsaydı mən ala bilərdim. Balanslıqda olan evlər ki var, orada yerdən olan evlər. Ailə üzvlərindən biri razılıq verilməsə ev özəlləşə bilmir. Özəlləşirsə vərəsəlik yaranır. Ona görə qardaşı da qəsdən, şuurlu şəkildə. Məndə bir 20-dən çox belə evlər var. Onda belə çıxır ki, bu özü də iddia edə bilər də, həmin evdə gəlib otura bilər də. Gəlib otura bilər bəli. Və onda belə bir yaşamağa amma maaşı olacaq, maaşlı ailə olacaqlar. Ev özəlləşə bilməz, qardaşın qapıdan buraxmır, özü də çöllərdə qalmışsın. Yox, məcbur satdırmaq olur da, məcbur özəlləşə... Məsələn, qardaşın yəni sən gəlmə deyim ki, məcbur adına da özəlləşə bilər, yəni bacım da razılığa gəlmir axı. Mən deyirəm, asan xidmət özəlləşdirir ki, nəfər deyir ki, olmaz mümkün. Bir dəqiqə, yaxşı, bir də reklamlara keçək zəhmət olmasa, biz davam eləyəcəyik, Aslan əldən gedir. Aslan əldən gedir. Gəl bura hələ, neçə kilo qalmışsan sən? Gəl bura gör, sən Allah neçə kilo qalmışsan? 40 kilo varsa? 45 kilo? Sən Allah bir tərəzi gətirin, onu çəkəcən görün neçə kilo. Salam deyirəm sizə, xoş gəldiniz. Bizim dəyərli Fərrux Nağıyev bugün studiyamızdadır. Bizim bir şəhidimizin qardaşı bugün yanımdadır mənim. Elnurum yanımdadır. Aqil Əkbərovun qardaşıdır. Onu da sənə təhvil verəcəm, doktor. Allah qoysa gələn həftəyə qədər... Nə ilə bağlıdır? Hepatitdir. Hepatitlə bağlıdır. Hepatit B? Hepatit B ilə bağlıdır. Yoxşu, təbii bəli, ki. Bəli, bəli. Efirimizdə növbəti pasiyentimiz Elnur bəydir. Elnur bəy illər öncə hepatit B xəstəsi olduğunu bilib, sonradan yəni, təəssüf ki, müalicəsi və müayinəsi ilə məşğul olmayıb. Dinlədik, baxdıq, biraz halsızlığı var, iş qabiliyyətində zəifləmə var. Bunlar qaraciyyər xəstələri üçün xarakterikdir. Bəzən sağ qabırğanın altında da bir narahatçılıq olur, silik tüntdəşir. Və insan istər-istəməz bir yəni, iş görməyə həvəsi olmur, enerjisi az olur. Təəssüf ki, də çox insan səbəbini tapa bilmir bunu. Bunlar təbii ki, qaraciyyə xəstəlikləri və hepatitlərlə bağlı ola bilir.
Elnur bəy də müayinəsini edəcək. Hepatit B aktivdir mi? Delta D var mı? Zərər vurur mu? Fibroz var mı? Bunu dəqiqləşdirəcək və bundan sonra düşünürəm ki, müalicə ilə qaydaya salıb ailəsinə və efirimizə təhvil verəcək. Allah sənə qəribə bir nur veribdir. Qəribə bir sima veribdir də. Səni görəndə adam hirslənə bilmir. Bir Elnurumuz var. Hepatit B xəstəsidir. Müayinəyə götürmüşük, müayinələri eləmişik. Hocam 0.4 yazılıb ora. Aşağıdır, birdən aşağıdır. Nə gözəl ki, yəni D hepatiti yoxdur. Amma B təbii ki, pozitivdir. Əlavə olaraq hepatit C-ni də yoxladıq, o da təmizdir. Böyük ehtimal bir 3 ay sonra yəqin ki, baxacaq. Hə. İnşallah. Sabah ilə başlayacaq. Hansı ki... Allah səni qorusun. Təşəkkür edirəm. Yəni, narahatçılıqları ən azından aradan qalxsın. Mənim əzizim, mamıçka, canım, ciyərim, of, ürəyim. Bax, belə bir ləkələr əmələ gəlir. Səni bir göyçək oğlan eləsin ki, Məlahət xanım. Nə olar, dərmanların da özün elə də. Təbii ki, eləyərəm. Xahiş eləyirəm. Baş üstə. Çox xahiş eləyirəm. Bu siz deyirsinizsə, heç bir problem yoxdur. Minnətdaram. Yox, daim. Təşəkkür eləyirəm. Zöhrəbi biz müayinə elədik, dəfələrlə müalicə alıb, amma nəticə olmayıb. 2-3 ay sonra yəqin ki, daha gözəl biz təqdim edəcək. Mən buna adım zaur qədər əminəm. Bütün yaralar, səpkilər var idi. Zöhrəb, gəl bura zəhmət olmasa. İndiki vəziyyəti də bax budur. Üzü, gözü tamamən o yaralardan, özə qısa müddət keçməsinə baxmayaraq. Fərqə baxın da, baxın. Təşəkkür edirəm sənə, həqiqətən də. Valla, əllərin, qolların var olsun. Vəsilə və ruhəngiz, gözləri qapıda qalan iki ana, övladlarının imtina etdiyi qadınlar. Onlar balalarının yolunu gözləyirlər. Buzlar əriyəcəkmi? Davam eləyirik biz və mən bu arada qısaca olaraq sponsorlarımıza təşəkkür edeyim, davam eləyəcəm. Xüsusi sponsorumuz Batı Göz Klinikasında icbari tibbi sığorta ilə müraciət edən pasiyentlər alman istehsalı olan zeyz linzalarla katarakt əməliyyatı tam ödənişsiz olacaq. Batı Göz Klinikasında eksimer lazerla hər iki gözün əməliyyatı 900 manat olacaq. 012 310 433 telefon nömrələridir. Alex 2 testinin üstünlükləri. Alex 2 testi referans laboratoriyalarındadır. Hər yaşda olan allergiya xəstələri üçün nəzərdə tutulub, yaş məhdudiyyəti yoxdur. Həm allergiyanın çiçəklənməsi, həm də allergiyanın kəskinləşməsi zamanı aparıla bilər. Alex 2 testi bütün referans filiallarında və biometrial qəbulu məntəqələrində aparılır. Uldu 0033 telefon nömrələridir. Rəhim Atəş Fizioterapiya və Rehabilitasiya Mərkəzinə mən təşəkkürümü bildirirəm. Və bu mərkəzdə siz demək olar ki, sağlamlığınıza qovuşa bilərsiniz. Fiziki terapiya aparılacaqdır, bilirsiniz. Məhz bax bu rehabilitasiyalardan da yararlana bilərsiniz. Mütləq bel, boyun, çiyin, oynaqlarınızda, əzələlərinizdə hər hansı bir ağrıları hiss elədiyiniz zaman mütləq müraciət edin Rəhim Atəşə 0740100. Nərgiz klinikasında isə bilirsiniz ki, Nərgiz balzamları, tökülən saçlar varsa, yeni tüklər əmələ gəlməsini istəyirsinizsə, onların bərpa olmasını istəyirsinizsə, kəpək, sebariya, alopesiya, qaşınma varsa, bunların hamısının qarşısını Nərgiz balzamları kəsəcək və təbii ki, istifadə etməzdən öncə mütləq içliyini oxuyursunuz. Bütün təqdim olunan dərman preparatlarının 051-388-70-70. Mən isə Vəsiliyə söyləmək istəyirəm ki, mən sənin qardaşın avtomobili işitmək istəyirəm. Sevinç, danışdığın dərdini ki, dərdin nədir? Əsas dərdin nədir sənin? Açıq bayanına olan halal haqqını. Yox, Zahir bəy, o bizə müraciət edir ki, əgər qardaş, mümkünsə... Qardaş, bax, bu ev dövlət əmlakıdır. Bəli. Mən istəməsəm satmıram. Mən gəlim onun qardaşının başının üstündə durmamışsam, buranı satmalıdır. İstəməyə bilməzsən, bir şəxsin xoş həyat yaşaması üçün, digər şəxslərin hüququnu məhdudlaşdırması üçün əsas deyil axı. Yox, başa düşürəm, sən onu nətər məcbur eləyə bilərsən satmağa. Biz də deyirik ki, yəni. Neynəmək olar? Razılığa gəlib, özlərləşdir satmaq. Gəlməsə elə, bu həyata davam eləyəcək. Vəssalam da. Məcbur eləmək olar. Nətər məcbur eləyim, mən onu? Məcbur, iki nəfərin arasında da olurdu, özələ, bacım da. Siz belə eləyə bilərsiniz, əgər sizə qoymuşsa, bəlkə nə qaydasına köçürmə eləyə bilərsiniz. Əkbər bədəyir ki, dört nəfərsinizsə, onlardan biri narazıdırsa, bu mümkün deyil. Özəlləşmə başlamayacaq zaten. Sən deyirsən, biz iki bacı gedirik özəlləşməyə. Yox,
Yəni bacım deyir mənim adım özəlləşsin. Qardaşım satmaq fikri olmayacaq. Qardaşım da deyir mənim adım özəlləşsin. Yəni onun arvad uşağı da düşünmür bab üstümüzə propiskaya. O vaxtı anam razı olmadı. Ay dədə vay, bir dənə qardaş bacı. Bir dənə nə bölgüdür bax bunu siz eləyə bilmirsiniz. Atadan qalan o orderi ev, bir ailə özəlləşmə, bir adına özəlləşmədir. Bunlar əgər razılıq versə özəlləşməyə mülkiyyət hüququ üst hüququnda olacaq. Bunlara yalnız yaşama istifadə hüququ qalacaq. Mən başa düşürəm, o istəmir. Deyir gedə mənim adım eləyə. Bir dənə sənin adına istəmirlər. Nətər olur? Bacının İstəmirəm adına olar, adına. Qardaşın adına olur, amma sənə istəmirlər. Zahir bəy, dördün adın ola bilər. İstəmirəm, mən haqqımı tələb edirəm. Dördün adın ola bilər. Yox, başa düşdümü? İndi istəmirlər, biz neyiniyə? Dördün adına özləşə bilər də, Zahir qardaş, deyir istəmirik. Onda... Qardaşın adına bunlar istəmir ki, arvadı var, uşaqları var. Bacının adına qardaş istəmir ki, xeyr ola sənin adın olmalıdır. Bir dənə bacısı rəhmətə gedib, Allah rəhmət eləsin. O birisi sakit gedib oturub yerində çox xəbər yoxdur. Bir dənə də budur. Bunun da adına, bu da deyir mən adıma istəmirəm. Zahir bəy, onda belə deyək. Bunlar ölənə qədər mübahisə bir davam edəcək. Əgər razılığa gəlməsələr mübahisə davam edəcək. Yəni bir dənə barışmaq mümkün deyil də aranızda, hə? Asan xidmətə deyirəm gedə, mənə deyir ki, get notarisa, orada nə bilim vərəsələt təsdiqlət. Oradan get nə bilim. Yox, asan xidmətin içində də var axı, mən maraqlanmışam. Hamısı onun içində özəlləşir. Ən azından qardaşın Zahir bəylə əlaqə saxlasın. Mən deyirəm ki, barışın. Barışın deyəndə mən orada deyirəm. Yaşamaq mümkün deyil. Yaşaya bilmərəm. Niyə? O da paylar da Zahir bəy. Yox, yox, ay başınıza dönərəm. Mən o içib gəlib ömür boyu mənə ancaq qorxudub səni aparıb xəstəxanaya qoyacam, dəlixanaya qoyacam. Nədir ki, mən haqqımı istəmirəm. Sevinçan, bir dəqiqə. Zarım, vallahi sən problemli adamsan. Baxın, Sevinç, vallahi problemli adamsan sən. Zarım, bizim problem başqa bir məsələdədir. Baxın, xanımın təhsili, hüquqi savadı olmadığına görə bunun emosional vəziyyətindən biraz sinirin oyaq olmasından istifadə eləyərək bu cür xanımı küçəyə atmağa oxşuyur bu. İndi biz o xanım isə biraz həddini keçəndə, biraz qobuddanmışanda o xanımdır deyə biz hamımız onu qınayacağıq ki, bu pis qadın oxşuyur. Əslində onu o vəziyyətə salıb. Burada oturanlar nə fikirləşirlər? Payın almalı balam. Payın almalı. Mikrofonu ver yuxarı. Götür, götür orada var. Götür də onu orada var. Əzəli hamınızı salamlayıram. Zavuru da salamlayıram. Mən xoşbəxtəm ki, Zavur kimi igidin cadına gəlmişəm. Çıxışına gəlmişəm. Zavur çox belə ürəkli, tənkimli adamdır. Bir belə millətin öhdəsindən gəlir. Bir belə millətin dərdinə yanır. Mən ərz eləyirəm ki, onun zürriyyəti də üzü kimi olsun. Can, sənə üzü kəsim mən, öpürəm səni. Üzü kimi. Bağrıma basıram. Üzü kimi, mənli, üzü kimi, açıq ürəkli olsun. Can, çox sağ ol. Mən ərz eləyirəm. Çox sağ ol. Bax, bir ana kimi. Anan olsun sənə. Bax, bax, bir ana kimi. Hə. Nə düşünürsən? Bax, bunun neyini? Mən deyirəm ki, barış olsun. Məncə də. Qoy qardaşın barışın gəlsin, barışın. Nə olar ki? Zahir bəy, mən haqqımı tələb eləyirəm, başqa da heç nə istəmirəm. Çünki mənə orada imkan vermədi yaşamaq. Ay bacı, bir dənə şey deyim sənə. Bu ev özəlləşdi. Neçəyə gedəcək o ev? Hə, neçə gedəcək? 230 mindir evin qiyməti. Mən soruşmuşam, maklerin özündən soruşmuşam orada. Hardadır ki ev? Qiyməti qalxıb evlərin. Hardadır ev? Ayna Sultanova, Atatürk 35, binadır. Harasındadır ev Ayna Sultanova? Ayna Sultan və heykəli yaxın 9 mərtəbəli binalardır içəri tərəfdə. Neçə kvadratdır? İndi kvadrat dəqiq bilmirəm, yəni hazır var sənədlər. Köhnə binalardandır da. Köhnə bəli, 83 ilin binası, yox 9 mərtəbənin 9-udur. Onlar Leninqrad proyektli evlərdilər də. Orada çox Leninqrad. 9-un 9-u. Anam razı olmaz. 9-un 9-u 240 minə heç vaxt satılmaz. Onu boş-boş söhbətdir. Onu hansı makler sənə deyibsə, səni qızışdırıbdır. 4 otaqlar özdə orada 60 kvadratdan artıq olur. Da Zahir bəy, mən istəyirəm ki, mənim payıma nə düşür versin. Ay, sənin payın orada nə düşəcəksin? Bu söhbəti 100 min, la bura satılsın 150 minə. 4 nəfərsiniz, 5 nəfərsiniz, elə deyil. 5 nəfər. Zarım, əslində qız evin. Sən o əldə elədiyin 20 mindən neyinəsən? Hə, neyinəyəcəm də Zahir bəy, mənim haqqımı 20 minə görə qardaş bacı münasibətlərini kəsirsin. İstəmirəm, mənə lazım deyil qardaş bacı. Mənim haqqımı istəyirəm, mən çıxım gedim həyatı, onların həyatına. Mənə də işimin həyatında lazım deyil. Zahir bəy, bir də dövlət tərəfə vermiş hüquq var, Allah tərəfə vermiş hüquq var. Bu dövlət tərəfə vermiş hüququnu istəyir də Zahir bəy, bunu yəqin yaxı ki. Zahir, versin. Dövlətə verdiyi qanun hüquq da buna. Ona necə verdiyi kimi olur. 20 minə görə qırırlar bir-birini. 20 min düşürək ona. Zahir bəy, bunun üçün xoşdur 20 min. Bunun üçün 2 milyon da 20 min. Ay qardaş, mən başa düşdüm. Mən hüququ gözəl bilirəm.
sizdən də yaxşı bilməsəm, ən azı anlayışım var. Mən də başa düşürəm, hüquq var. Mən barışdan yanayam, mən mərhəmətdən yanayam. Mən deyirəm, bir qardaş, bacıdırlar, bir ananın, bir... Bu sabahların bir yerdə Allah uzaq eləsin. Öldü qaldı, bunu kim gəlib bastıracaq? Vallahi ölsəm də qalsam da özüm-özümə həmişə idarə eləmişəm. Özüm-özümə nə bastıracaq? Bacımın sağlığında mən heç görməmişəm. Heç maddi dəstək, nə mənəvi dəstək. Mən özüm-özümə xəstə qonşum. Mən deyirəm ki, barışığa gəlir. İstəmirəm barışığı. Mən öz haqqımı ancaq tələb edirəm. Başqa da heç nə istəmirəm. Ay Allah. Ayman, barışım deyəndə mən düşmən deyiləm ki, gedib salonda dəfələrlə demişəm ki, haqqımı istəyirəm, qardaşım. Heç nə istəmirəm sən. Necə yadlaşıblar bir-birinə? Yox, barışım, mən... Mən şokdayam, insanlar bir-birinə necə yadlaşa bilirlər? Mən onu danışıram, mən ona düşmən deyim, yox. Ay, biz münasibətlərin içində ailədir ki, biz deyirik ki, doğmalıq münasibətləri maddiyyat üzərində hökmranlıq edir. Ona görə də insanlar... Buna qalacaq 20 min, o 20 minə. Sən neynəyəsən, bax 20 minə. Mən hər neynəyəcəm də mənim haqqımı versin, mən özüm bilərəm neynəyərəm. Mənim haqqıma düşəni versin. Atam 5 uşaq əsl edib, o evi əziyyət çəkib. Dövlətdən alıb, onun üçün verməyib, əziyyət çəkib. Yaşı Ceyzab, mən indi icazə versin. Harada var 20 minə roman deyib? Siz nə danışırsınız? Köhnə də, həyət evləri var. Harada alaram, alaram. Lap deyək, tutaracağını da alaram Bakını. Zata bilərəm ki, mənim öz evimdir. Toyxını alaram, girərəm içinə. Bilərəm ki, özümündür. Zaur, bir dənə mən... Nə daxili var? Valideynlərə müraciət eləmək istəyirəm. Bir nəfər alqışladı. Ona bax, oradan bir nəfər alqışladı. Heç kim alqışlamadı. Ha, bir dənə sən. Haqqıdır deyirsən. Mikrofonu ver görüm ona. Nəyə haqqıdır? Mən də deyirəm haqqıdır. Ay qardaş, bilirəm, professora quzu kəsin mən. Mən o mənada demirəm, mən deyirəm barışsınlar da, bir ortaq məxrəcə gəlsinlər. Barışacaq bir həftədən sonra. Gəlmirlər də, bacım gəlmir razılığa. Böyük bacım deyir ki, yox, mən adım olmalıdır, mən satmalıyam. O da deyir ki, yox, o kimdir ki, mən olan yerdə, mənim adıma keçməli, mən satmalıyam. Mən də valideynlərə demək istəyirəm ki, bax, 40 yaşımız var, 35 yaşımız var, 50 yaşımız var. Ölüb gedəcəyik, hamımız ölüm haqq yoludur. Amma elə eləyin ki, sizdən sonra belə kilkəli məsələlər qalmasın. Sağlığınızı əl eləyin. Elə qalacaq ki, vallah qalacaq, vallahi billahi qalacaq. Valideyn, valla 9 ildir gözümün yaşı qurumur, o çox evdən xeyir tapar ki. Mənim ata-anam oradan xeyir görmədsə, o bağlarla qarışıq, mən onun üzünə də dəfələndim ki, xeyir görməyəsən. Qarqış nə edirsən? Mən axı xeyir tapmıram axı. Çöllərdə mən nə vaxta kim onun bunu qapılar? Ailə qurda səndə. İstəmirəm, mənim ürəyim üçün yoxdur bir insan. Məcburam mən torpağa getməliyəm, qardaşım. Orada yaşasın rahat ailəsi ilə. Ərə getdi. İstəmirəm də qardaşım. Mən istəyirəm öz həyatımı özüm tək yaşayım. İstəmirəm heç kim həyatımı. Yoxdur bir insan həyatımı uyğun özümə görmürəm. Heç bu 46 yaşına qədər sənin qabağına bir dənə normal adam çıxmadı. Olub da keçmişdə olub. Olmamış olmaz. Aa, sən onda sevmisən, daşa dəyib. Olub keçmişdə olubsa da indi istəmirəm. Zahar, elçilər elə bundan sonra çıxacaq. Qulaq az. Neçə yaşın var idi sevəndə? 46, indi 46 yaşım var, onda 32 yaşım. Yəni, keçmişdə olan bir şey, yəni, demən, təkrarlamanı, yada salmanı. A, sən niyə belə daş-daşmısan, ey? Yox, istəmirəm, ey. Qaya olmusan, ey, daş olmusan, ey, bir yumuşal da. Mən çox daş-daş, əlbəttə daş-daşaram da. Mən, nə bilim, ey, o qədər çəkmişəm, özüm-özümə, öz problemlərimi həmişə tək həll eləmişəm. Hər getmişəm, tək getmişəm. Sevincdir də adın, ha? Sevinc. 46 yaşında mən elə bilirdim ki, indi dünyaya gəlmişəm, hələ həyat indi başlayır. 46 yaş nədir ki? Mən özüm mənlə qocalmışam. Bəs indi harada yaşırsan, Sevinç? Sevinç, harada yaşırsan? Harada yaşırsan hal-hazırda? Yəni, mən gəlirəm şəhərə, iş tapıram. Mikrofona, mikrofon. Şəhərə gəlirəm, iş tapıram. Yox, şəhərə hardan gəlirsən? Yəni ki, nə bilim, yəni harada oldu da, Biləcərdə qalmışam. Aqızım, indi hal-hazırda harada yaşırsan? Demək istəmirəm, yəni dəyişirəm də yerləri, Biləcəriyə gedirəm. Ya bəs, mənə maraqlı, sən niyə belə tez-tez yerini dəyişirsən? Yəni, ucuz yerlər tapıram, ona görə uyğun gəlmir də, yəni yola getmir, ya ev yiyəsi yola getmir məndən, ya kirayışın yola getmir. Mən də məcburam da, yəni ki, işim elə işdir ki, maaş az verilir, mən məcburam ki, özümü də dolandırım, evini. Sən heç kimlə yola getmişsən, mən belə görürəm. Yola getdim, getmədim. Mənim haqqım olan payımı istəyirəm. Ay, bacı, sən mənlə elə danışsan ki, elə bil ev mənim adım-adı vermirəm. Yox, mən sadəcə olaraq deyirəm, yəni siz məcbur eləyə bilərsin, qarşı tərəflə də danışım. Mən nə Yəni ki, yola gətirə bilərsiniz də. Avtanın bəyənə ələqə sahnəsində hər şey bizə bəlli olacaq. Valla, gəl 11-dən qardaşının nömrəsini götürün. Gəl qardaşının nömrəsini ver, gündən bir ələqə saxlayaq qardaşınla. Efrə demə gündən. İndi gəlirlər, yaxınlaşırlar, bu ayı dədə vay, sən nətər buzlaşmısan. Elə biləm, şimal buzlu okeandayam mən. Zahar bəy, biz neçə illərdir mən nələr çəkdim, bir Allahın bilir. Öz qardaşındır, mənim qardaşımdan çəkmirsən ki, öz qanunuzdur da. Mən qardaşlıqdan silmişəm, ey Allah.
Sizin öz qanınızdır da. Doktor, nə tərsən? Gəl görüm. Ortada ortada belə riski keçid oldu sənə. Valla birazdan mən bu Aslanı göndərəcəm yanına, bunu kökəlt. Qabağı 300-dür qardaşım. Olar, olar. Valla düz deyirəm. Qabağı 300-dür. Az da bildik də, 300-dür qabağı, hə. Ondan da çok mənə çox maraqlıdır ki, bunun çəkisi nə qədər olub, indi çəkəcəm. Tərəzin hazırdır. Deyə qoymuşuq bura, tərəzin hazırdır. Çəkəcəm səni, görüm neçə qram olmuşsan, neçə kilo olmuşsan. Ceyran, yazıq Ceyran, səni belə mi gətirmişdi bu studiyaya? Bir Allah bilir, bir Allah. Amma bunların genetikası belədir. Yo, yo, Bərdədə də bir dəfə getdim ki, yaman gündədir. Bərdənin günü qapqara qaratmışdı bunu. Allah and olsun bir vəziyyətdə idi. Ürəyim içəridə belə cız elədi, dedim ha, bu niyə bu günə düşübdü? Hələ dünən bura gələn adam gələcək ha, səbirli olun. Hələ sən gəl görün bura. Ay! Canım, xoş gəldin sən. Kənan doktor mənim pediatrımdır, həkimimdir, əzizimdir. Uşaq həkimi dediyimiz zaman Kənan həkim, Kənan həkim. Hamı məndən soruşur, deyirəm valla Kənan həkim. Təşəkkür edirəm. Kənan həkim, kim istəsə getsin yanına deyirəm. Və bizim bu balamız da... Abdullah. Sağ atdım bunu. Abdullah bizə müraciət eləmişdi, keçməyən öskürəyi vardı, tez-tez xəstələnirdi. Tabi kimdən gəlib? Gəldin, həbə sən neyiz? Salam, xoş gördük. Ay Vəsilə, nə oldu sənə bala? Sənə görə bura gələn var. Nə şikayəti gəlir? Allah şükür, oxşayırsan, mənlə bana bax sən Allah. Balğanı var idi. çox pis idi. İndi şükür Allah, sağ ol. Allah köməyin olsun. Yaxşıdır indi. Çox sağ ol. Allah sənin balaları bir saxlasın. Allah canına dəyməsin. Doktor, çox sağ ol. Təşəkkür edirəm. İndi yaxşıdır, şükür Allah. Biz... Nənə, nəvəndi? Bəli. Sən hardan gəldin? Cənubdan gəlmisən? Lənkərandan. O, sənə quzu kəsim. Lənkərana quzu kəsim. Cənubumuza qucaq dolu salamlar göndərəm. 19-u biz də gedəcəyik sizin tərəfə qonaq. Neçəsi? 19-u. Mayın 19-u. İnşallah. Neçənci gündür? Bazar günü. Hə, mən ora gedə bilərəm. Sevə-sevə gedək. Gəlin, haçan istəyirsən gəl. Sən harada yaşayırsan? Mən Lənkəran rayonunun Şaqlasır kəndində. Şaqlasırda. Deyən görüm bu hal. Mən Masallıya gedən yol. Nənələr kəndində. Nənələrin kəndi. Separadı. Separadı. Şaqlasır Separadıdan əvvəldir. Şaqlasır gəlir, sonra Separadı gəlir. Lənkəran. Harda Şaqlasırdan sonra Separadıdır. Hə, Separadıdır, sonra Zövlədi. Onu bilirəm. Hə. Vardır. Əsas odur ki, onlar Mahmudavardadılar. Səndə Şaqlasırdı, sonra Separadıdır, sonra Zövlədi, sonra Mahmudavardı. Bəli, bəli. Hə, demə Lənkərandan üzü Masallıya gələndədir. Hə, bilirəm. Gələcəm sizə. Gəl. Nə hazırlayasan mənə? Evim sənə qurbandır, lavangi hazırlayaram. Nə istəyirsən? Ay, sənə qurban. Canım, inşallah nəvən sağaldı. Çox sağ ol. Allah sənə qalarını bir saxlasın. Canım sən mənə. Allah canıma dəyməsin. Allah sənə. Sənin nə qəşək sırqalarıma, nə qəşəkdir qızabın, nə qəşəkdir. Qaynanan verir. Yox. Özüm almışam, öz zəhmətim. Qaynanandan sənə heç nə qalmıyor? Heç nə qalmıyor. Niyə? Yox, o biri gəlinlərə verib, mənə vermədi. Çox istəmirsən qaynananı? Zəhmətə gedin. Allah rəhmət eləsin. Amma sən baxmısan ona? Yox. O da niyə versin onda, sən baxmamısan sonra? Xeyr ola. Mənə baxmayasan, mən də sənə qızıl verəm. Xeyr ola, elə şey olur. Zəhmətimi çək, al qızılını. Əziyyətimi çək, al qızılını. Elə də elə dur. Yox, nəsə sözlü adam oxşuyursan. Açılmır içim. Sağ ol, çox sağ ol. Allah canıma dəymək. Allah səni var eləsin. Əsas odur, balamız keçməyən öskürəkdən sağ ol. Məlumat vermək istəyirəm. Abdullahın keçməyən öskürəyi vardı. Bədən hərarəti düşmürdü. Tez-tez xəstələnirdi. Bizim bir raporumuz var, onu görək Abdullah haqqında. De. Göstərəcəksən. Burada önəmli məsələ odur ki, keçməyən öskürəyin altında biz araşdırmalıyıq. Və müayinələrdən sonra məlum oldu ki, bu uşağın allergiyası var. Həm evdə rütubət olmamalıdır. Rütubət evdə artıq. O, Lənkəranda yaşayır. Bunlar rütubətsiz nətər qalsın? Ən azından evdə olan mühiti düzəltmək olar. Rütubət birinci tənzimliyə... mərtəbədə qalma. İkinci mərtəbədə kim qalır sizdə? Biz nə birdə qalırıq, nə ikidə. Balaca bir dənə köman var. Canım. Hə. Ürəyim. Sənin o kömana quzu kəsin. Çox sağ ol. Gələrəm o kömana. Allah atıbı rəhmət eləsin. Allah can. Sənə can sağlığı versin. Allah səni mərtəbələrə, uca-uca zirvələrə aparsın. Oy, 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 oy. Nə gözəl dualar. Ya Rabbim.
Ne güzel dualar. Doktorumuzu da. Bak esas onu. Allah doktora can sağlığı versin. Allah teşekkür senin balalarımı saklasın. Can. Allah senin mertaba mertaba yukarılara apırsın. Sağ olun. Sağ olun. Sağ olun. Size geleceği mütlak. Ve yani demek istiyorum ki Özgüray'ın altında yatan... Bunun anası senin neyindi? Mənim gəlinimdir, Gülay, bura gəlirik. Bilirəm, onu da təhvil vermişəm həkimə. Həm anası rəhmətə gedib, həm də özü xəstədir, gələ bilmədi. Onu həkimə vermişəm axı mən. Əməliyyat elətdirmişəm Gülayın. Bilirəm, bəli. İndi də könül Sonya var sonra. Bu da Sonya sizin nəyinizdir? Bəli, Sonya da mənim nəvəmdir. Onu da eləmişəm. Onu da müalicə eləmişik, bir şey, onu nəzarətdə saxlayırıq, boyu qısadır, uzadırıq. Yaxşıdır. Bunu da müalicə edirik. Allah canını eləsin. Sayı hesabı yoxdur, elədiklərimizə hər də. Çox sağ olun, anam. Keçin siz zəhmət olmasa. Doktor, minnətdaram sizə. Minnətdaram, var olasınız. Allah səni qorusun. Mayın 19-unda da Lənkərandasan. Lənkərandayıq. Yıx. Yaxşı. Məni də aparırsansa nə gözəl. Xoş. Reklamlara bağlanacağıq. Vəsilə, bu qapının arxasında... Məktub ver mənə. Az nə yaxşı gəldin sən. Nə yaxşı gəldin. Allah səndən razı olsun. Müraciət etməsinin səbəbi 4 ildir ailəli olmasına baxmayaraq övlad sahibi olamamasıdır. Ginekoloq Natiq Məhərrəmov qardaşımıza müraciət etmişdir. Orada aşkar olunmuşdur ki, qalxana bənzər vərisində problem var. Müayinələrimiz davam edir. Bütün müayinələr bizim tərəfimizdən təhlil olunacaq. Təhlil olunduqdan sonra bizimlə sənin növbəti proqramında söyləyəcəm inşallah. Balamızın sidik kanalında daralması var. Rekonstruktiv bir əməliyyat eləyəcəyik. İnşallah bu sidik kanalındakı daralmanı da həll eləyəcəyik. Hər şey yaxşı oldu, şükürlər olsun. Əməliyyatımız yekunlaşdı. Sidik kanalının tamlığını bərpa etdik. Bir daralma var idi, onu da bərpa etdik. Allaha çox şükür, hər şey oldu. Məktub gəlib mənə. Flash kartı da gətirin bura zəhmət olmasa. Hamı məndən onu soruşur. Biz ona gələcəyik. Burada stolun üstündə deyil mənim. Buradadır. Flash kartımız buradadır və bir məktub da gəlibdi. Mən bu məktubu oxuyacam. Amma bu studiya... Dəvət elədiyim bir insan var, Vəsilə, sənə görə gəlib. Mən xahiş eləyirəm. Mən burada heç vaxt heç kimi ittiham etmirəm. Burada oturanların qarşı tərəflərinə burdan səslənmək istəyirəm. Haqlısınızsa, haqsızdırsa, qoşulun, çəkinməyin, bir tərəfli müzakirə eləməyək, mən üçə baxıram. Bir tərəfli müzakirə eləməyək. Bir tərəfli danışmayaq, haqsız görsənməyək. Haqlı olsun hər şey, ədalətli olsun hər şey. Mən ədalətdən yanayam. Mən haqdan yanayam. Danışır, amma istəyirəm qarşı tərəfində işidəm. Dinləyəm, görəm. Yəni, gəlməməklə siz burada oturan insana haq verirsiniz ki, o haqlıdır.
gəlməməklə siz burada danışan, çıxış eləyən, sizin haqqınıza girən insanlara haqq verirsiniz. Məsələn, Annanın məsələsində talihdən danışırıq, əfsanədən danışırıq, o birisindən danışırıq, gəlmirlər. İnqilabdan danışırıq, gəlmirlər. Deməli, siz haqq verirsiniz şübhələnməyə. Ruslandan danışırıq, deməli, siz haqq verirsiniz şübhələnməyə. Mən demirəm, siz suçlusunuz, haqsızsınız və ya burada sizin bir günahınız var. Mən söyləmək istəyirəm ki, haqq verməyin, gəlin sübut eləyin ki, bax, orada oturubdur, Sevinç haqsız danışır. Niyə sənin yerin boş qalmalıdır burada? Niyə? Bax, bu yer niyə boş qalmalıdır? Bu yer sənin yerin ola bilər, sən otura bilərsən. Danışmaq lazımdır, demək lazımdır, susturmaq lazımdır yeri gələndə, haqqını tələb eləmək lazımdır, doğrusunu demək lazımdır. Bütün müzakirələrdə, bütün həqiqətlər müzakirədə, debatlarda ortaya çıxır. Siz qaçdıqca bunlar bir tərəfə qol vurmaqla məşğuldular. Mən demirəm ki, bura gələnlər hamısı haqlıdırlar, mələkdirlər. Amma sizin də gəlişiniz önəmlidir. Önəmlidir ki, dayan ey Zaur, gəlib çıxıb efirinə, gözdə gəlirəm, gəlirəm. Məsələn, Ruhəngizin atası, heyvan otarmağa gedirsən, anlayıram, malındır, heyvanındır, amma qızının taleyidir. Qızının taleyidir amma. Sən gəlmədikcə, burada oturanlara siz gəlmədikcə haqq qazandırırsınız. Vəsilə, indi gələn var. Bu gələn insan görək nələri danışacaqdı? Bir neçə dəqiqədən sonra girəcək içəri. Doktorum, xoş gəldin sən. Necəsən əzizim? Xəlil həkim, mənim dəyərlim. Qalx bir səni bir insanlar görsünlər, mənim əzizim. Ürəyimsən mənim. Çox sağ ol bu insanlara elədiklərinə görə. Bax, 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 bax. Sən əməliyyat eləyib. Adın nədir? Məlahət. Hə? Xuraman. Əməliyyat olundun sən. Gözündən kim əməliyyat olunubdur? Aybəniz, Mina, Xalidə, Rana, Kənan. Gəlin bura. Gəlin. Ebi yox, ebi yox. Sən qalxma, qalxma, qalxma. Məcbur deyil. Yəni bu var. Mənə padarka lazım deyil. Qızım, mən istəyirəm. Məni oda salma, məni qana salma günə. Mən padarka falan istəmirəm, qurban olum sənə. Eləmə, istəmirəm. Yox, istəmirəm. Hə? Yox, istəmirəm, istəmirəm. Başına dönüm, istəmirəm. Doktora verin. Yox, sən eləmsən də əməliyyatı mən eləyirəm ki. Niyə lazım deyil ki? Bilirəm, sən gözü köllü tox insansan. Həqiqətən. Nə deyirsən, neysən, neysən ürəyəm? Üçündə, üçündə, həyəxə gətmişim. Nə gətmirsən ki, sən belə, nə əl çəkmirsən? Dirim orada qoyublar, orada. Nə gətmişdin ki? Götürmüşüm də gündürüz. Nə, dana, de görüm. Gətmişim. Az eləmə. Oy, ürəyəm. Sən hardan gəlmişdin mənim yanım? Masallıdan. Ay Allah, mənim qanım qaynır da canım bölgəsinə bilmirəm nəyə gedib kökümü araşdıracam. Gönüm hara gedib çıxır. Düzdür, bizim kökümüz Dərələyəzə gedib çıxır. Dərələyəz. İravan mahalı. Anam Qarabağda, özümüz atam tərəf Dərələyəz. Sən hardan gəlmişdin? Mən Ağcabəddən. Ağcabədi, Qarabağ, sən? Bakı. Bakı, gözəl Bakımız. Sən? Ağdaş. Ağdaşdan. Şəkidən. Mingəçevirdən. Eşq olsun. Hamısını əməliyyat elədin. Hamınız. Beynəlmilər bizimlə səndir də. Burada başqa variant ola bilməz. Bütün ölkəni, Azərbaycan, Azərbaycan adı altında birləşir burada. Aybənizimizi, sən gözün nətərdin? Şükür Allahın birliyinə. Uca Rəbbim, Allah sən nə işlə məşğul olurdun? Yeyirdim, içirdim, yatırdım. Onkoloji xəstəyəm. Canım. Birinci qrup 50-əm. Canım. Yoldaşım rəhmətə gedib, evladım yoxdur. Övladın olmadı. Ay canım, başına dönüm.
Bilmirik ki kim nəyi Yəni bunların ehtiyacları daha çox olur. Yəni həqiqətən, yəni ki və biz səninlə ikimiz yəni ki dəfələrlə danışmışdıq və demişdik yəni ki bizə elə xəstələr olsun ki, hansı ki doğrudan da ehtiyac var. Doğrudan da bizim dəyərimiz onlara dəyə bilər. Bizim işimiz onlara dəyə bilər. Onlar ki imkansızdırlar. Allah köməyin olsun. Başınız olsun. Sizin üçün hamımız üçün mən Allah bu elədiklərini balalarının qarşısına çıxar. Sizin bütün işləriniz yaxşı olsun bundan sonra. Gözümüz açılandan sonra sizin addımlarınız rahat olsun, sizin işləriniz rahat olsun. Və biz burada elə sizin üçün varıq. Yəni ki düzdür, biz işləyirik, biz qazanırıq. Yəni ki o sözsüzdür. Amma sizi kimi insanlar üçün yəni ki bu işi həyata gətirmək bizim üçün böyük bir fəxrdir. Çox sağ olun sizə. Qaldı bizdə cəmi axırıncı 8 nəfər qardaş. Onu biz eləyəcəyik gələn həftə Allah qoysa. İnşallah. 70 oldu mu əməliyyatımız? Ona yaxın. Ona yaxın oldu. 70-ə yaxın oldu. Amma onlardan başqa nə qədər bizdə problemli oldu. Siz axırıncı dəfə göndərən xəstələrdə inandırım sizi. Axırıncı 18 nəfərdir bizi baxan. Onların 17-si şəkərlə gələn bir xəstə idi. Və inandıram sizi ki, nə qədər onlarda problem var, Zaur. Nə qədər. Yəni ki, onlardan əməliyyatlardan sonra biz gələkilər... Mənim yanıma gələndə ən son həddə gəlirlər. Dərdlərin hamısını görürlər. Əfsuslar olsun. Böyük bir əfsuslar olsun. Ki, insanlar yəni ki, özlərini doğrudan da istəmirlər, bəlkə sevmirlər, yəni ki, bəlkə baxmırlar, imkansızdan baxmırlar, nə bilim. Bilirsiniz, amma gəlirlər, siz, elə bir vəziyyətdə baxırlar. Mən belə baxıram. Biz gələn dəfə mən sənə bir dənə kişi ilə tanış eləyəcəm, hansını ki, biz əməliyyat eləmişdi dünənəri. Çox bərbat vəziyyətdə idi gözüm. Sən danışırsan, üzr istəyirəm, mən burada deyiləm bu dəqiqə. Tam səmimi deyirəm. Sən danışırsan, mənim gözümün qabağından lent kimi bizimlə səndə edilənlər gəlir, keçir və Allahıma o qədər şükür eləyir. Yətəndə. Nə xoş bizim halımıza. Şükür bugünümüzə. Tam razı. Çox təşəkkür eləyirəm, çox təşəkkür eləyirəm. Minnətdaram. Gözünüz aydın olsun. Amin, amin.
olacağım. Çok sağ ol. Geçen gün neydi? Sen şikayet çektirseydin, hekimlerin senin başında olardı. Sen hekimden de çok olursun. Sağ ol. Hekimler. Çok sağ olun. Teşekkür ediyorum. Hekimler. Geçen gün oldu. Can sağlığı. Sağ ol. Kırıldım ama. Can. Çıkın da reklamlara çıkırsınız. Çıkın reklamlara. Yanımda. Gelin doktorumuzu bir reçten alkış ya. Karaciğer'in atası. Naibem. Hoş geldin sen. Hepatit B'si var şu an. B'si var. Göbeğin. Anadan olan da göbeğin kesende yoluktururlar. Dört yaşı var. Dört yaşı var. Yok biz yine de muayenemizi eləyəcəyik. Eğer ihtiyacı varsa, hayatı gösteriş varsa, hepatit B aktifdirsə, zədəb olursa mütləq olaraq başlayıb qaydaya salacaq. Allah köməyin olsun. Bacardığımızı eləyirik. Mən yalan danışmıram. Bacarmıramsa deyəcəm ki, qardaş, bu bizə aid deyil. Amma bacarırıqsa qəbul eləyəcəm. Bacarırıq da ona görə ki, məsələn, mənim Fərruxum var. Təşəkkür edirəm. Belə süst olmur gün ərzində halsız. Yox. Necəsən? Yoxsa sidiyinə fikir verirsiniz? Qızarmır. Bir uşaqdır yoxsa onun əşyalarını evdə istifadə eləmir uşaqdır yüzə. Üçsə də yox, niyə görə? Bir ağrıdan şikayətlənmir ki, qarnında. Qaşınmır? Yox. Yuxarı bax. Ha, belə. Ay, sağ. Yaxşı, dilü çıxart. Yeddi yaşı var Nabənin. Təəssüf ki, uşaqlarda çox qəribədə hepatit B aktiv olur və köhnə müayinələrdən də görürük ki, aktiv olub. Amma 3-4 il müddətindədir, müalicə almır. İndi müalicələrini eləyəcəyik, yəni qara ciyərdə bəhkəmə varmı, ona baxacaq. Hepatit B diaqnozu qoyulmuşdur. Hepatit B diaqnozu, hə, təsdiqləndi o. Bərkiməsi yoxdur, elastometriya xüsusi aparatla yoxlatmışıq. Bəli, bəli, əsas məsələ, hə, virusun yükü yüksəlməyib, əsas delta hepatiti yoxdur, D qorxduğunuz. Yəni, yaxşı olan məqamların hamısı var, virus var. Məsələn, bəzi yüksəkliklər var, qırmızı gördüklərimiz. Hə, onlar da inşallah müalicə ilə qaydaya düşəcək, nəzarətdə olmaq şərtilə. Bravo! Sənin yanına gələn insanlar inamla gəlirlər. İnanıb gəlirlər ki, mən Fərruxun yanına getdimsə, inanıram ki, artıq hər şey yaxşı olacaq. İnşallah ki. Allah razı olsun, Zaur müəllim. Allah sənə can sağlığı versin. Canım, çox sağ ol. Elə demə. Allah hər kəsin ömründən özünə xeyir versin. Sağlığı versin. Xeyir ömür yaşayaraq. Canım, vicdanlı, şərəfli, ləyaqətli, dürüst, yaxşı bir insan kimi böyümüsən sən. O qədər xəstələr verirəm ki də sizə, hərdən özüm düşünürəm ki, ay Allah, bu Fərruxa bu qədər adamı verdim, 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 özdə qara ciyərdə bu qədər analizlər gedir. Sizin etimadınız kifayət eləyir, qalan yaxşı olacaq. Etimad doğrulmazmı? Mən yenə deyirəm, mənim nə qədər qohum əqrabalarımı sənin yanına göndərmişəm. Mən təşəkkür edirəm Fərruxa, minnətdaram. Vəsilənin qızından gələn ismarıç. Hansı söz hər şeyi ortaya qoyacaq? Aysun anasını bağışlayacaq mı? Və çox xoş oldu bugün, bax, bu qədər insanların əməliyyatı, 70-ə yaxın insanın əməliyyat olunması. Bir manatsız. Var. Bir görürən kəndə bələdçi lazımdır, öyle. Maşallah, maşallah. Bu dinamika heç yerdə yoxdur. Bu qədər insanın, özdəki imkansız insanın gəlib burada əməliyyat olması. Özdə təkcə əməliyyatla bitmir, burada. Gözün əməliyyat elətdirənin şəkəri var. Okey, qal şəkəri müalicə eləyəcəm. Mənim bu problem var, qal. Hamısına, şükür Allah. O bayaqlar deyirsiniz ki, bəzən gələn xəstələrin şəxsi həyatlarında olan problemlərlə mən ilgilənə bilmirəm, amma ki, vallahi da, billahi da bu dinamikaya çatmam feyri mümkündür. Təşəkkür edirəm, minnətdaram, var olasınız. Allah güc versin, Allah güc versin. Və mən bir şey söylüyüm. Aslan,
sizin üçün bir bağlama gəlib. Birazdan onları gətirəcəm. Amma Vəsilə üçün bir dənə bu qapının arxasına gəlsin o adam. Deyirəm, nə yaxşıdır. Bu qapı hər gün bir adamın üzünə, ən azı bir adamın üzünə də olsa açılır. Nə xoş. Sevinç, indi açacağım mən bu qapını. Səbirli olun. Flash kartımız var. Məktubumuz var. Qapımız var. Qoy mən sponsorları da deyim, əldən çıxsın, bunlar da buradan. Nənəm deyirdi, bunu da elə əldən çıxsın, sonra deyir, vaxtın olmayacaqdı. Qoy əldən çıxsın, qoy bu da əldən çıxsın. Qısaca olaraq onu deyim ki, Batı Göz Klinikasında Eksimer Lazer. Deməli, hər iki gözün əməliyyatı 900 manat olacaq. Hər iki göz, Eksimer Lazer. Batı Göz Klinikasında 012-310-4033 telefon nömrələrdir. Çox peşəkar bir komanda çalışır Batı Gözdə. Həqiqətən də dəyərli rəhbərliyi var, dəyərli də bir göz klinikasıdır. Buyurub müraciət edə bilərsiniz. 900 manata 2 göz, Eksimer Lazer. Zenit xaricdə təhsil. Əgər sizin bir tək atestatınız var və siz heç dil bilmirsiniz, yenə də Zenitə müraciət edə bilərsiniz. Yox, əgər dil bilirsinizsə, məsələn, deyək, Dubayda və ya Rusiyada. Rusiyada oxumaq istəyənlər rus dilini, Dubayda oxumaq istəyənlər isə ingilis dilini. Mükəmməl bilirsə, 150 nəfərə pulsuz təhsil almaq imkanı var. Bir atestatınız, dil bilginiz, şəxsiyyət vəsiqəniz, vəssalam, şüt tamam, bitdi, qutardı. Tam ödənişsiz təhsil almaq imkanınız var 150 insanın. Təsəvvür edirsiniz buna demək, amma bu 19 yaşına qədər olmalıdır. Pulsuz təhsil almaq istəyənlər, amma ödənişli təhsil almaq istəyənlərdə yaş məhdudiyyəti yoxdur. 050-836-5050 telefon nömrələridir və Kəpəz Hospitalımıza da təşəkkürümüzü bildiririk. Mənim Kənan hocam Kəpəz Hospitaldadır, Könül hocamız Kəpəz Hospitaldadır, Zaur hocamız Kəpəz Hospitaldadır, neurocərrahımız, nevropatologumuz, kardiologumuz, ondan sonra ümumiyyətlə bütün sahələr üzrə, urologiya üzrə, anesteziologiya üzrə, endokrinologiya üzrə, gastroenterologiya üzrə, sonra tibbi laboratoriya, radiologiya, estetik cərrahiyyə, fizioterapiya, nə istəsəniz Kəpəz Hospitalda var, ən yüksək səviyyədə 055-990-0088 telefon nömrələrdir. Qapıda duran insan vəsiləyə görə gəlib bura. Mən inanacağım, inanıram ki, Ruhəngi, sənə görə də bu qapı açılacaq. Mən buna çox inanıram. Heç narahat olma. Və Allah böyükdür. Allah böyükdür. Birazdan bu qapını mən açacağım. Və o insan içəri girəcək. Və nə lazımdırsa üzbə üz. O bir söz var, deyir, qabaq gənşər. Üz-üzə dayanacaqsınız. Rəhmə xanım, gəlin, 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 gəlin. O gecikən uşaqlar kim elədi Rəhmə xanımla? Xoş gəldiniz. Və qarşı-qarşıya dayanacaqsınız. Nə lazımdır bir-birinizə özünüz deyəcəksiniz. Bir neçə saniyədə, bir neçə dəqiqədən sonra. Aslan, sizə də bir bağlama gəlib. Onu mən sizə təqdim eləyəcəm burada. Və Ruhəngizə də bir xəbərim var bugün. Sənə də xəbərim var. Ola bilər bu qapı sənin üçün açıldı. Sənin üçün də bugün açıldı. Kim üzünə qapı bağlanıbsa, bizimlə sənə gəlsin. Salonda Azərbaycan qadınlarına bir müraciət edərdim. Buyurun. Siz hər halda qatara minmişsiniz. Səhv getdiyiniz vaxtlar da olub. Əgər qatarı səhv minəndə siz nə edirsiniz? Gedib axırıncı dayanacaqda düşürsünüz? Mən tam səhv deyim. Bəli. Mən bir dəfə səhv minmişdim, getdim axırda düşdüm. Heç gözləməzdim.
Yox. Bunun məcaz, o bir dəfə ola bilər. Amma mən məcazi mənada demirəm. Tam öz belə anlaşılan bir dildə deyirəm. Əziz qadınlar, əgər qatara səhv minmisinizsə, bir sonraki dayanacaqda düşün. Çünki dayanacaqların sayı çox olduqca, dayanacaqlar dedikdə mən səhvləri nəzərdə tuturam. Sizin vaxtında ödəyəcəyiniz pul da çox alır. Eynən, vaxtında, vaxtında. Ona görə də səhv eləməyin, çalışın, ölçün, biçin, sonra addımıza. Aydındır. Mən bir DNK analizinin cavabını səsləndirmək istəyirəm burada. Xatirinizdədirsə, bizə bir uşaq evindən müraciət eləmişdilər və onun anasının yanında Ramal bizə müraciət eləmişdi, atasını axtarmaqla bağlı 3 saylı internat məktəbindən. Onun anasıyla şəkili var idi, anasının bir şəkilini bizə göndərdilər. Onun yanında toy şəkili idi və yanında bir bəy var idi. Bu bəy Elnur bəy idi, bəli, gördünüz. Xanımın da adı Həcər idi. Həcər dünyasını dəyişib, amma bu evlilikdən sonra onların bir övladı dünyaya gəldiyinə görə, qadının bir uşağı dünyaya gəldiyinə görə DNK analizinə getmişdi. Hər kəs bunu bilir. Bəli, bu DNK analizi dövlət tərəfindən aparılıb, rəsmi olaraq dövlət tərəfindən Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi Kriminalistik Tədqiqatlar İdarəsi tərəfindən aparılıb. Və mən bu DNK analizini səsləndirmək istəyirəm burada. Sizin könüllü DNT analizi, sizin könüllü dövlət genom qeydiyyatından keçirilmə barədə qohumluq əlaqələrinin qiymətləndirilməsi məqsədi ilə təqdim etdiyiniz ərizə 22-si 4-cü ay 2024-cü il tarixdə Daxili İşlər Nazirliyinin Kriminalistik Tədqiqatlar İdarəsinə təqdim edilmişdir. Müraciət etmiş şəxslər arasında bioloji valideyn, bioloji övlad qohumluq əlaqəsinin mövcud olub-olmamasını müəyyən etmək məqsədi ilə keçirilmiş müqayisəli molekulyar genetik tədqiqat nəticəsində müəyyən edildi ki, Qasımov Elnur Fayaz oğlu Rəsulov Ramal Oqtay oğlunun bioloji atası deyil. Bəli, yəni bəlli oldu ki, baxmayaraq ki, Həcər Elnurla evlənmişdi, və bu toydan, hətta qohumları dedi ki, toyunda da iştirak eləyiblər, Elnur bunu danmır, toyumuz olub dedi və hətta deyir, doğum evinə gəlmişdi, ola bilər doğum evinə də getsin, düşünsün ki, onun övladıdır, bilmirəm, ya bəlkə getməyibdi, bəlkə başqa bir insan olub, mən yenə də bilmirəm, amma fakt dövlətin verdiyi genetik, bax bu testdə, analiz testində bəlli olur ki, baxmayaraq ki, Elnur onun yanında bəy kürsüsündə əyləşmişdi, amma Ramal onun uşağı deyil. Zahir bəy, yaş baxımından biz keçən səfərdə bir araşdırma apardık. Söhbət yaş uyğun gəlirdi təxminən, amma onun uşağı deyil. Amma onun uşağı deyil. Amma onun uşağı deyil. Rəsmi sənət var. Yəni, Allah Həcərə rəhmət eləsin. İndi sağ olsaydı, ən az soruşardıq ki, kimin uşağıdır. Mən nə bilim indi bu nətər edeyim. Ən azından Elnurun bəyin ailəsində olan o belə deyək ki, mənim fikir ayrılığı bugün təsdiqini tapdı. Bəli, bəli. Mən buradan bir daha səsləndirirəm ki, şəkildə gördüyünüz Elnur bəy Həcər xanımla evli olmuş olsa da, övlad onlarınki deyil. Övlad Elnurun evladı deyil. Yəni, Ramal Elnurun uşağı deyil. Allah rəhmət eləsin Həcərə. Bax, belə sirlərin hamısını Həcər özü ilə apardı. Zahir, biz 100% hardan əmin ola bilək ki, o uşağın anası məhz xanım olub. Nəticə də, bəli, anasıdır. Yox, anasıdır, doğma anasıdır. Həcərin uşağıdır. Həcərin uşağıdır. Və təəssüf eləyirəm ki, Həcər öz ölümü ilə bütün sirləri apardı. Və artıq onun bir tək qalır ki, kiminsə vicdanına ki, desin ki, qardaş, Həcərin uşağı mənim uşağımdır, desin. Zahir bəy, Həcər xanımın, mərhumun ailə üzvlərindən birinin, əgər o uşaqla genetik ekspresiyadan aparılsa, həqiqətən o homo dərəcəsi müəyyən olsa, mən inanıram ki, o uşaq həqiqətən uşaqdır. Hamısı deyirlər ki, Elnurun uşağıdır. Deyirlər, Elnur da deyirlər. Yox, indi Elnurdan başqa adam görməyiblər axı Həcərin yanında. Elnurdan başqa adam görməyiblər. Mən qalır vicdanlarına.
siz nəyi deyirsiniz? Demirsiniz ki, Hacar... O deyir ki... Yox, mənə tərcüməçi ehtiyac lazım deyil, Əkbər bəy, mən sizi başa düşürəm, ikimiz də Azərbaycanlı ilə danışıram. Sağır bəy, dəfələr olub ki, bura uşaq dəyişdirməklə bağlı biraz problemlər yaşamışıq. Mən deyirəm ki, o Rama oldu, uşağın adı. O Ramalı körpəlikdən nənəsi gil aparıb qoyublar. Həcər doğandan sonra nənəsi gil öz əlləri ilə aparıb mən qoyublar. Mən demək istəyirəm ki, həqiqətən o Ramal Həcər xanımın bətinindən dünyaya gəlibsə, o istiqamətlə bir dənə genetik ekspresiya keçirsin, görək həqiqətən bu ailəyə məxsus yoxsa yox. Valla o uşağı özləri özümüz aparmışıq deyir. Dedilər, amma israrla deyirdilər ki, mən gözümlə deyir, görmüşəm, şahid olmuşam. Enlurdan başqa Həcər xanımın həyatında ikinci bir kişi olmuyor, bir erkək olmuyor. Amma bugün nə dedi yanınızdakı sənəd? Ha, kimisə həyatında erkək olanda anasına deyir, babasına deyir. Mən başa düşürəm. Yəni, gedir, bunlar nə bilsinlər ki, bunlar gedib onun toyunda iştirak ediblər. Nə bilsinlər ki, uşaq bətnində o uşaq var idi, yoxsa yox idi. Siz deyirsiniz ki, ananın da uşağı deyil. Hazar, Həcər xanımın hamiləliyini kim gördü? Hamı dedi, mən görməmişəm. Çox etiraf edirdilər. Yox, yox, görüblər onun hamilə olduğunu, doğduğunu görüblər. Xəstəxanada uşağı doğubdu. Sənədləri var, sənədlərlə aparıb uşağı, uşağı evinə qoyublar. Necə o qədər, Həcərin olmayan uşaq niyə Həcərin olmalıdır ki? Zahir bəy, mən insan kimi sizin əlinizdə bu gün elan edildiniz o sənədə uyğun, məndə fikir fikir mən başa düşürəm, indi atası o deyil də, Həcər başqa adamdan yaşaya bilməzdi. Yaşaya bilər də, qəbul edir. Yəni, bəlkə elə bu kişiyə qədər başqa adamdan yaşayıb elə məcbur gəlib bunu gətirib otuzdurublar orada. Çünki bu adam deyirdi ki, mənə hörmət eləmişdilər ki, gəl otur bəy üstünə. Elnurun məntiqi ilə desə, Elnur bəy deyir ki, mən görüntü üçün onun böyründə idim. Elnur dedi ki, mənə deyib dəstək də olmuşdular da, Elnur elə demədin sən? Elnur eşidirsən məni? Onda Elnur dediyinə biz belə deyək. Zahir müəllim, əslində biz Həcər xanımın uşağını axtarmaq niyyətində deyil. Elnurun bu kişinin oğlu olub olmasını axtarırdıq. Tamara eşidirsən məni? Bəli, bəli Zahir müəllim, axşamınız xeyir. Ha, biz elan elədik, siz yox idiniz burada, mən elan elədim. Zahir müəllim, yoldaşımın işinə əlaqədar, yəni bu saata qədər aydınlı. Burada durmaq mümkün olmadı. Başa düşdüm. Qaldı da ki, hörmətə, Elnura heç bir hörmət olmayıb, sadəcə Elnur insanlıq naminə. O qız gəlib danışıb. Bu olacaq, o olacaq. O da uşaq ağlında olub. Nəysə, dəstək olub. Ay Tamara, Elnur özü ilə mən danışanda Elnur mənə dedi ki, mənə dəstək olmuşdular. Nə olub, olmayıb, amma o qadın var idi, kim ki şahid, yalançı şahid o deyirək ki, mən Elnur gəlmişdi xəstə. Tamara, indi gəl bir şey deyək də, Tamara. Bax, mən sənə bir şey deyim. Bu Elnur yazıq nə bilə bilərdi ki, bu uşaq bunundur ya bunun deyil? Zahir müəllim, mən ona görə də mən yoldaşımın yəni, bəlkə ər-arvad münasibətləri olubdur. Elnur yazıq nə bilsin ki, bu hamilə qaldığı uşaq bunun uşağıdır ya bunun deyil. Amma o hardan bilə bilər? Yəni, Elnur da ən azından bilir də ki... Yəqin qadın onu aldadıb da, rəhmətli onu aldadıb ki, sənin övladındır. Bəli, bəli, hansı devirdə Elnur onun yanında olub, o Elnurun... Laf ola bilər, ola bilər, məsələn, ola bilər ki, laf xəstəxanaya da getsin, indi kişi xeylağda deyib ki, mənim övladımdır da, gedib da. Zahir, mənim xəstəxanaya getməyib, əgər elə bir şey olsa, yoldaşım mənə əgər bunu gizlətməyibsə... Hanım, nə dəyişir, bugünləri əlimizə ciddi hüquqi sənət var, təqsirlərimiz, faktlarımız var. Mənim indi bir dəqiqə, bu deyil mənim, yəni nə olub, nə olmayıb, gedib, getməyib, o yəni oralarından ötüb keçmişik, Allah o xanıma da rəhmət eləsin. Amin. Mən sadəcə nəyi demək istəyirəm? Yəni, biz ailə tərbiyəsi görən insan, mən böyüklərimin üzünə baxa bilmirəm. Mən sadəcə sizdən xahiş edirəm. Bacım, sən niyə baxa bilmirsən ki? Yox, mən şəxsən, indi bilmirəm, Elnur baxır, baxmır. Mən şəxsən öz adıma deyirəm ki, mən baxa bilmirəm. Çünki bizdə... Mən elan elədim deyil, Elnurun uşağı deyil. Bəli, bəli. Yəni, onu elan edin ki, yəni Elnurun uşağı deyil. O xanım da dayısı qızıdır, Həcərin, bilmirəm. Siz yaxınlaşın bu sənədi götürün, özünüzü bir təskini tapın. Bizdə var, məlim olsun. Var, var. Bunlar biz özünü varsa qohum əqrəbə, ailə üzrəmə göstər də. Bəli, bəli. Elan elədik də biz. Biz elan edirik, o xanıma münasibətə söyləyirəm Zahir bəy. Ha, mən düzdür. Yəni ki, özlərim üzünə baxa bilmirəm, valideynim üzünə baxa bilmirəm. Niyə baxa bilmir ki? Bu niyə baxa bilmir ki? O sənin səhvin deyil ki. Tamara xanım, özünüz ki, kənd yerində. Mən də onu deyirəm, dedim Tamara niyə baxa bilmir ki? Tamara nəyini bilir ki? Mən niyə baxa bilmirəm? Çünki kənd yeri, rayon yeri də bilirsiniz. Əvvəl biz rayona gedəndə çox üzr istəyirəm böyüklərimdən. Deyirdilər, "A, nə oldu? Evladınız hələ yoxdur." İndi mənə deyirlər, "A, nə oldu? Görən o uşaq Elnurun uşağıdır." Yəni Elnurun uşağı deyil. Hansı rayondansınız? Rayona buradan səslənirəm. Lənkəran, Mamusta. Lənkərana, Mamustaya buradan səslənirəm ki, bax bu gördüyünüz oğlanın övladı deyil. Bunu dövlət eləyibdir. Qanuni rəsmən Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi Kriminalistik Tədqiqatlar İdarəsinin verdiyi sənəddir. Yəni Tamara ilə Elnura sual verməyin ki, o uşaq sizin idi yoxsa sizin deyil. Onların deyil. Elnurun balası deyil. Mən sizə təşəkkür eləyirəm. Mən də sizə təşəkkür edirəm. Təşəkkür edirəm. Çox sağ olun. Olun. Allah sizdən razı olsun. Sağ salamat gedin. Çox sağ olun. Mən isə bu qapının açılmasını istəyirəm. Qoy hələ ondan bir iki şey soruşum mən. Bir saniyə. Mənə bax. O kimdir?
Allah'ın bir adaleti var bu hayatta. Onu biləsən. Haqlısansa sənə tərəf gələcəklər. İnşallah haqlıyam. Haqlısansa sənə tərəf gələcəklər. Sənə gəlmişəm Zahar müəllim. Səndən başqa Allah'a heç kimim yoxdur. Öncə Allah'a sığınsan. Allah'a sığınmışam. Allah gecəm gündüz Allah'ınandır. Sənə Allah qurban böyüktür. Olum. Sən haqlısansa sənə tərəf gələcəklər. İnşallah. Mən səndən xahiş edirəm. Mən sənə burada 3 aydır dözürəm. Bəli, bəli, dözürsən, bilirəm. Çünki bu psixologiya ilə sənə ancaq Zahar dözə bilərdi. Bilirəm. Amma mən sənə niyə dözmüşəm? Bilirəm. Çünki əxlaqın yerində, namusun yerində. Sənlə bağlı bir dənə artıq əskik söz gəlmir bura. Çox sağ ol, minnətdaram. Yəni özün sözün yerində olduğuna görə. Çox sağ ol. Biraz nadürüst olsaydın, başqa hərəkətlər eləsəydin, qapını açacaqdım, deyəcəkdim ki, bilirəm, qardaş, bilirəm. Bir sənə var. Allah hamıya bir dəfə bir qapı, bir dəfə çox açılır. Çox sağ ol, çox sağ ol. Bu qapı həyatında, insanların həyatında bircə dəfə də olsun, bu qapı yox ha. Ümumiyyətlə qapı, bilirəm. Allahın o dərgahı var, qapısı var, açılan qapısı var. Həyatda heç kim şanssız deyil. Bir dəfə də olsun açılır bilirəm, hər bir insan. Allah köməyin olsun, Allah sənə dəyməsin, Zahar müəllim. Çox sağ ol. Ona görə də, lütfən, Zahar müəllim, səbirli ol. Mən balalarıma demək istəyirəm ki, sizdən əl çəkmirəm. Nə yazsanız da, nə desəniz də, siz mənim canımsınız, qanımsınız, sizdən əl çəkmirəm, Aysu. Heç vaxtı səndən əl çəkmərəm, amma əldən əl çəkmərəm. Siz mənim gözəl balalarımsınız, qalaltıdır yerdə yatmışam sizinlə. Bax, ekspertlərimiz, Əkbər bəy. Kim gələ bilər bu qapıdan Vəsiliyə görə? Zahar bəy, kimliyindən asılı olmayaraq, Vəsilə xanımın gəlib burada ağlanacaqsa gəlməsin. Öpürəm. Oğulsan. Rafiq bəy. Zahar müəllim, bu cür xanımları adətən o adamlar indi gələ bilər ki, hamının atandan sonra onu tutan adam gələ bilir. Hamı onu atandan sonra, onu atmalı olmayan adamlar. Onu atanda bugün ona sahib olan adam gələ bilər. Tapmırsınız hələ ki. Diplomatik cavab vermə də 100 dəfə sənə demişəm ki, diplomatik cavab vermə. Zahar bəy, kim gələ bilər? Yalnız və yalnız. Mən çox şey ondan öyrənirəm. Anası sağsa, anası gələ bilər, bacısı sağsa, bacısı gələ bilər. Kafa var, bu oğulda kafa var, kafa. Anası sağsa, zahar bəy, anası sağsa. Söz oyunu. Zahar bəy, Allah səndən razı olsun. 3 ay yaxındır bu adam elə bir Azərbaycan qadınıdır. Bəli. Bir qadını hündür edən onun əyanına kabloku yox, onun namusu və qeyrətidir. Eşq olsun. Ona görə də Vəsilə xanım bugünə 3 aydır göz yaşlıdır. O 5 balan gəlib gəlməsi məncə önəmli deyil. Zatən bugün Vəsilə xanım ağlar günündə gələn ya sağsa anası gələ bilər, ya da bacısı gələ bilər. Məncə yoldaşı olacaq. Mən də elə düşünürəm. Yoldaşı. Bəli, mən yoldaşı deyirəm. Rəhmə xanım nə düşünür? Bunun heç bir fizioterapevtik bir həlli, çıxış həlli yoxdur. Yoxdur. Olmuş olsaydı deyərdim ki, nə olar, bunu fizioterapiya ilə həll elə. Əgər 3 aydır bir qadın ağlayırsa, mən də eyni fikirdəyim. Ya ana, ya bacı olmalıdır, mütləq. Yəni, həyatda ən insanın yaxını kim ola bilər? Ana, ya bacı. Və yaxud qardaş, ki, əgər varsa. Bir gün bu qapının açılsın və oradan zümrüt.
Adam dəli divanədir səndən ötürü. Olsun, mən ki sevməmişəm. Mən başqa sevdiyim olub, artıq heç kimi sevmirəm, yaradanımdan başqa. Heç kimə sevgi yoxdur, yox. Mən onu qınamıram, onun başına gələnlər onu artıq... Allahdan başa heç kimə gelir. Bir dənə belə bir şey var, Polat necə bərkidir. Yəni, o Əzizə Cəfərzadən idi mi, yoxsa kimin idi o əsər? Polat necə bərkidir. Ha, yox, bizdə tərcüməsi idi yəqin ki. Zahir bəy, bəzi insanlar həyatda hansı mühitdə yaşayırsa, onun sevgisi o mühitə uyğun olur. Əgər bir insan komfort həyat yaşayırsa, onun sevgisi də məhəbbət də komfortlu olur. Bir insan əzab, əziyyətlə, istirabla bu və ya digər formada çətinlə yaşayırsa, onun elə sevgisi də çətin olur və istirabla, əziyyətlə olur. Bu xanımın həyatında, anası dünyasından dəyişdən sonra, atası dünyasından sonra, ailə fikir ayrılığı, əmlakla bağlı, belə deyək, köylərdə qalmaq olsa, bunun sevgisi elə yarımçıq olacaq. Nikolay Astrovskin. Yəni, insan daşlaşıb artıq, insanın qəlbi daşlaşıb artıq, mən onu başa düşürəm. Bəli, çox şey. Amma o insan, hansı ki zəng vuran insan var, o səni hədsiz dərəcədə çox sevibdir. Mənim sevgim yoxdur Allahdan başqa heç kimi. Anan verməyib sən ona. Mən Allahdan başqa heç kimi sevmirəm. Sevməyəcəm də. Yumuşalmır, ey qadın. Yox, Allah nədə sevirsən, izdahını ver, görək. Bəlkə bizdən fərqli sevirsən, biz bilmirik onu. O, hansı sevgidir o? Mən Allahıma bağlayam. Əssalam, başqa da. Mən burada oturanı Allaha sevmir, sevmir. Mən əslində, Əkbər bəyin bu sualında çox gözəl bir məntiq var. Allah sevgisi nədir? Biz onu dərk eləsək, o tamam başqa bir dünyada, amma Allah sevgisi nədir? Doğmalarınla heç vaxt münasibətlərini pisləşdirməyəcəksən. Əlaqələri kəsməyəcəksən, qohumlarla əlaqələrini kəsməyəcəksən. Allah sevgisi nədir? Mən bunların heç birisini eləmirəm, amma Allahı sevirəm. Allahın buyurduqlarını eləmirəm, amma Allahı sevirəm. Bu necə olur? Mən həyatda çox tək qalmışam. Hər şeyə tək mübarizə aparmışam. Ona görə də heç kimi... Deməni, Allah belə məsləhət edir. Qərar vermişəm ki, həyatımda tək yaşamağa davam edəcəm. Çox çətin bir yoxsun. İnnən belə, yəni nə qədər çətin olsun. Bir qadın həyatda tək yaşamaqda Allah təkliyindən sənə xeyir versin, qardaş, anam. Mən sənə bir şey demirəm, olsun. Rəhmə xanımı salamlayıram studiyamızda, qapıya qayıdacaq. Mütləq izləyin proqramı sonuna qədər, görün nələr olacaq burada. Aslan çəkməmişəm, hələ çəkin. Xoş gəldiniz Rəhmə xanım. Gəlin əzizim. Bizim bir... Hə? Nəyə gəlmişdin? Hə, verəcək narahat olma. Sən hələ gəl, hələ gəl. Səndən hələ biraz da zövq qalın burada. Fatiha, gəl görüm. Bugün də təkrar müayinələr oldu. Rəhmə Ateş Fiziyoterapiya və Rehabilitasiya Mərkəzində mənim şahzadəm gəlibdi. Uy, şahzadəm. Nə gözəlsən sən. Nə gözəlsən sən, şahzadəsən sən. Həqiqətən də çox gözəldir. Rəhmət, çox sağ ol. Əstağfurullah. Siz sağ olun. Həqiqətən də insanları bizlə... Atası istəyərdim bir ürək danışsın. Desə, atası... Bəli. Zahir müəllim, çox sağ olun. Allah razı olsun. Mən özüm 1-ci Qarabağ müharibəsinin qazisiyəm. Can. Allah həmişə sizi var eləsin, ATV kanalımızı var eləsin, Rəhmə xanımı var eləsin. Çox sevindim, bizə çox hörmət elədiniz. Allah sizi var eləsin. Çox sağ olun. Nə deyim? Skaliozu var idi. Bəli. Bəli, skaliozu var idi. Ağrıları da get-gedə başlayırdı. Amma şükür Allaha ki, tez üstünə düşdün. Şükür Allaha ki, sən bitirdin. Şükür Allaha ki, sən varsan, Rəhmə. Allah var eləsin. Nə yaxşı varsan, həqiqətən də. Al mikrofonu. Demək, az nətəri sən? İncidmədi ki, Rəhmə bibi səni? Hə? Canım? Qəmzəsinə bax bunun yanağındakı. Bəli. Təpədən durmaq acaq. Çünki brend... Brend ətrafına brendlər toplaşaq. Markalar bir arada, o bəzi belə şey, nədir, böyük mollar olur. Heç ərsin, bilirsən ki, burada ancaq bahalı brendlərdirlər. Amma insanlıqları, mənəvi tərəfləri bir
Azərbaycan qızı olaraq onun elədiklərini mən gedib orada gördükcə elə o qədər təvazökardır ki, onların çox vaxt söyləmir, gərək yoxdur deyir, bu mənim bir bacı borcumdur, bu mənim bir vətən qızı borcumdur, bir ana borcumdur deyir. Allah səni qorusun və mərkəzini qorusun. Keçin siz zəhmət olmasa. Rəhmə xanım, bizim skaliozumuzda neçənci dərəcə idi və nələri elədik orada biz? Bizdə əslində birinci dərəcə idi, tam birinci dərəcəli bir skaliozu idi və 21 günlük bir fizioterapiya müalicəsi planladıq. Planladığımız zaman sadəcə elektroterapiya avadanlıqlarla müalicə planlandı. Yenə də xatırlatmaq istəyirəm, skalioz, kifoz, lordoz problemlərində masaj əks göstərişdir, masajdan istifadə etməsin ailələr. Birinci kursun sonunda şükür Allaha nəticəmiz tam oldu. Videolarda da çəkdik, süjetlərimiz də var. Bu, bunu göstərir. Ailələr övladlarını, mən hər zaman deyirəm, analara iş düşür, bəli. Çünki o yaş qız uşaqları utanırlar, oğlan uşaqları utanırlar, artıq ananın yanında soyunmamağa başlayırlar. Analar biraz diqqət eləsinlər, çünki birinci dərəcədə tamamən düzəldirik. Dördüncü dərəcə əməliyyat, onurğa əməliyyatından söhbət gedirsə və birinci dərəcədə tam düzəlirsə, buna diqqət eləyək. Və hər dərəcənin əlbəttə ki, sadəcə birinci dərəcə götürmürük biz. Əməliyyata qədər, dördüncü dərəcəyə qədər, birinci, ikinci, üçüncü dərəcələrdə skalioz, kifoz, lordoz problemi olan uşaqlar, ailələr müraciət edə bilərlər. Biz üç dərəcənin üçündə də işləyirik. Təşəkkür edirəm sizə, var olasınız və diqqətimiz qapıya. Vəsilə, bugün bu qapı sənin üçün açılacaq və Aslangil üçün də insanın həyatını məhv eləyəcək üç cümlə. Aslan və Aygün yenidən studiyamızda. Onların bu dəfəki gəlişinin səbəbi nədir? Verilişin sonunda studiyaya gələn qadın kimdir? Onun cütlüklə nə əlaqəsi var? Birazdan. Zaur Baxşəliyevin əlindəki yaddaş kartı. Yaddaş kartı. Flash kartda nələr var? Flash kartda nələr var? Orda nə var? Orda nə var? Nəyi göstərəcəm mən sizə? Nəyə baxacaq bərabər? Hər kəsi şoka salacaq məlumatlar. Əvvəla bura oyuncaq deyil. Biləsiniz. Gətirmisən, təqdim eləmisən, mən də göstərəcəm. Mən də göstərəcəm. Birazdan. Vəsilənin qızından gələn ismarıç. Hansı söz hər şeyi ortaya qoyacaq? Aysun anasını bağışlayacaqmı?
üzüldüm bu məktubu oxuyanda sözün açığı. Çox üzüldüm. Və sözün açığı bunu gözləmirdim. Bunu gözləmirdim. Açıq deyəcəm, bunu gözləmirdim. Təəssüf edirəm. Çox təəssüf edirəm. Oxumağı bilirsənmi sən? Zahir bəy, əgər o məktub ATV kanalına bu verişə ünvanlanıbsa, deməli onu bilən hansı ünvana göndərdiyi bilir. Ona görə oxuması zərur hesab edilir. Bəli, bir ailəyik, oxu hamı işsin. Görək nə deyir. Bəli, sonra heç kəs məni qınamasın. Şəhərə çıxa bilmirəm, gəzə bilmirəm, hər kəs tüpürür mənə. Bayaq Əkbər bəy çox gözəl bir söz söylədi. Sözün açığı. Doğrudan çox xoşum gəldi. Kim ağladacaqsa gəlməsin. Çünki kifayət qədər bu qadınlar ağlayıb burada. Anna da kifayət qədər ağlayıb. Sevincin demək olar ki, gözyaşı quruyubdu, daşdaşıb. Ruhəngiz kifayət qədər ağlayıb. Vəsilə kifayət qədər ağlayıb. Hamısı. Ona görə kim ağladacaqsa gəlməsin. Qətiyyən. Təşəkkür edirəm hər birinizə. Minnətdaram hər birinizə. Yəni, yazıqdır bu qadınlar artıq. Çox sağ olun. Yaşadıqlarını, çəkdiklərini çəkiblər. Bəli. Yetər artıq. Yetər, həqiqətən də yetər. Aslan. Bəli, Zahir bəy. Deyirlər ki, qadın evdə rahatlıq tapır. Nəyə görə tapır? Əgər ailə səmimli olsa, uşaqlarına baxsa, ailə ailənə başa düşsə, orada həmişə mehribancılıq olar. Həyatın enişi də var, yoxuşu da var. Hər cəhətdən çatışmayacaq. Bəqəl biz çəkməmiş o, çəkmiş o. Ancaq ki, gələn əvvəldən nöqtəni ələ verməyirdi. Təəssüf. Təəssüf ki... Amma peşmandı da. Peşmandı. Peşmandı. Yəni, bir insan nə zaman, belə deyək də, peşman deyilsə, anlamırsa ki, o səhv eləyib, davam eləyirsə, bunu başa düşdük. Zahir bəy, səhv eləyib ailə. Durmaq lazım ailə qurmaq səhvdir kimi? Yox. Mindənə qadınlarımız var, mindənə kişilərimiz var, ailə qurulur, ikinci ailəsi olur, birinci ailəsi olur. Mən bu səhvdirsə, günahdırsa, gəlin dövlət qanunu mu salaqa? Bu qadın ailə qurursa... Haqqıdır. Haqqıdır, hüququdur. Əlbəttə. Biz baxlar, bunu qızlar böyüyüb, ailə quracaq, ailəsi problem olacaq, olmayacaq. Allah xoşbaxt eləsin. Amma sadəcə olaraq, hasilə qabaqlamaq mümkün deyil. Bir qadının ailə qurmaq hüququdur, bir kişinin ailə qurmaq hüququdur. Ailəsinin dağılması. Artıq bu hüququ pozuntudur. Bəli. Bəli. İndi biz Vəsəl xanımı qınayaq ki, siz niyə ailəniz dağılın sonra ailə qurmuşsunuz? Bəs o bəy niyə? Heç kimi mühakimə. İmkan verməz ailə qurub dağılsın da. Bu verilişdə heç kimi mühakimə. Allah köməyini eləyir. Çox sağ olun. Bu verilişdə çözüm axtarırlar. Bəli. Mən sizə gələn bağlamanı sizə təqdim eləmək istəyirəm. Hər kim göndərir, Allah canı sağ olasın. Siz necəsiniz? Yaxşısınız? Mehribançılığınız? Atanla şəkilini gördüm. Sən atan da... Mənim atam. O sənin atan idi? Bəli. Və sənin atan? Görüşürsünüz? Heç getməmisiniz? Getmişik, doğrusu indi işlər var nəcəsə. Nəcəsə gəlmişdi bizdə idi. Dünən ad günü idi, təbrik eləmək istəyirdim buradan. İndi elə də nə olacaq? Atan qəbul elədi sizi? Bəli, təbii ki. Deyib gəldiyim. Mikrofonu. Stolda atıb. Qaynatam yaxşıdır. Qaynanam istəyir. Yoldaşı da yaxşıdır. Ceyrana nə olub ki? Ona nəsə deyən oldu. Yoxa ceyrana nə olub? Deyirsən ki, qaynatam yaxşıdır. Qaynana yaxşı deyil ki. Siz qaynatanı soruşdunuz da. Bəs qaynana? Yaxşıdır, danışıb eləyir. Görüntü ilə. Görüntü ilə danışırsınız. Danışırsınız. Dedim gələcəm istirahətə. İstirahətə gedəsən. Ceyran nə vaxtdan sanatoriya olubdur? Evi remont edir orada. Evi remont edib sizi gözləyir ki, gedib istirahət edir. Mənim vaxtım yoxdur. Sən tək gedəcəksin. Tək gedəcəksin.
Zahra müəllim, fikir verirsiniz, ailə dəyərlərində lağlağı yanaşmalar, bax, bu bizim başımıza gələnlər, şahid olduğumuz hadisələri yaradır. Sonra da biz qadın dəyəri, ana dəyəri, ailə dəyərini axtarırıq. Bilirsiniz, bax, bayaq xanım bir məsələ işlətdi ki, siz dediniz günah, səhv eləmək. Müəyyən səhvlər var ki, o səhvdir. Amma ailədə olan səhvlər xətadır, günahdır. Bəzən ailədə elə səhvlər var ki, onu bağışlamaq olmaz, bağışlanılmamalıdır. Çünki bilirsiniz, səhvlər məişətdə ola bilər, deyilən sözdə ola bilər, amma ailə dəyərlərində olan səhvlər bağışlanılmamalıdır. Və o da bizə bu gün lağ obyekti yaradır. Qaynanadan, qaynatadan lağla danışır, gedəcəm istirahətə və gülür. Rafiq bəy, Ceyran xanımın kartında 10 min manat pul var, qutarana qədər belə oynar olacaq. Xeyr, valla elə bir şey yox. Qalmayıb artıq, ha? Yoxdur. Yoxdur. Olsa mənim dünya qədər dərdim var, sərim var. Olsa mənim burada nə işim var idi ki, sənin bağlamanı gəlim götürüm. Mən burdan bağlamanı sənə gətirmək istəyirəm, sizə daha doğrusu. Allah səbəb salsın. Mən sizə belə yükünü verirəm bunu. İnşallah siz qucağınızda gətirərsiniz onu. İnşallah. Allah köməyiniz olsun. Çox sağ olun. Çox sağ olun. Natiq həkimə də təşəkkür edirəm. Natiq sağ olsun. Sağ olsun. Siz bunu belə götürün və gələndə 3 gələrsiniz. İnşallah. Və inanıram ki, 3 nəfər gələcəksiniz bura. İnşallah, çox sağ olun. İnşallah, inşallah. Sağ olun. Mənim həqiqətəmdə qınamayaq heç kimi. Heç kim bilmir ki, sabah onun başına nə gələ bilər, övladının başına nə gələ bilər, balası hansı vəziyyətə düşə bilər. Özünü Allah Taala elə bir vəziyyətə salar ki, o hansı durumda, hansı hərəkət edə bilər. Mən şəxsən heç vaxt qınamadım bunları. Yanlarında olmağa çalışdım. Varıq yanınızda və hər zaman da olacaq. Çox sağ olun, Zahir müəllim. Çünki sizin həyatınız çətindir. Kənardan nəsə demək çox asandır. Filan kəs bu addım atıb, bəşmən kəs bu addım atıb, filan kəs bunu elədi, bəşmən kəs bunu elədi. Bunun deməyə nə var ki? Yəni, belə qəhrəmanlıq deyil, bunu demək. Bir-birlərinə dəstəkdirlər, bir-birlərinin arxasındadırlar və bir-birlərinə arxa dayaqlar. Nədir ürəyin partiyir yenə oradan sənin? Qızım, xaş edirəm sən nə ki, ha, istəyir gəlməsən, ancaq yoldaşına bax.
başqa rayonda axtarmamalıyıq. Heç bizə ən yaxın rayon olan Ucarda belə axtarmağa ehtiyac yoxdur. Ehtiyac yoxdur. Çünki niyə? Ona görə ki, biz Zümrüdü axtarmağı yox, Zümrüdü yoxa çıxardan axtarıb tapmalı. Zümrüdü yoxa çıxardan axtarıb tapmalı. Yoxa çıxardanı biz axtarıb tapsaq, Zümrüdü biz ancaq onda tapa bilərik. Siz o mükafatı 2000 yox, 20000 deləsəz, mən düşünmürəm onu sizə kimsə desin. Çünki onu törədən insan və ya insanlar qətiyyən elə bir mükafata aldanıb sizə məlumat verməyəcəklər. Yəni demək istədiyim odur ki, Çərəkə, Mallı Işıqlı və Yenə üç kəndin ərazisində axtarışıq. $2000 yenə də mükafat olaraq saxlayıram. Rəvan, sən dedin ki, nəsə söyləyəcəksən sən? Əvvəla salamlayıram hər kəsi. Mən o sözü əvvəz yerə demədim, 2000-20000 deləsəz. Yəni, onu sizə deməyəcəklər. Çünki, xayiş edirəm, Əkbər müəllim. Var, var yanında. 20000 deməkdə Zahir bəy, konkret mən hüquqşünasam. Çünür ki, Rafiqdə də məlumat, xanımda da məlumat. Deməli, bunlar 20000 manata məlumatı verməyən şəxslərdir. Bu artıq məndə bir şübhə yaranır ki, o adamlar bilir ki, 20000-ə qaldırsan da belə, o zaman məlumatı verməyəcək. Əkbər mən, başqa cür də olabilir. Üzr istəyirəm, Rafiq doktor. Çox-çox üzr istəyirəm, Rafiq doktor. Xaş edirəm, bilən, üzr istəyirəm, Rafiq doktor. Onu nəzərdə tuta bilər ki, cinayəti eləmiş insan deməli. Əkbər müəllim, mənim... Deməsən, o adamlar. Əkbər müəllim, harvaza satmayan kimlərdir, dedə? Əkbər müəllim, mənim sizin sözünüzü kəsməyə ixtiyarım var. Sizin sözünüzü kəsməyə mənim ixtiyarım var. Yox, heç kəsməyə, siz söz danışdığınız yerdə. Xeyr, kim deyir onu sizə? İcazə verin, fikrimi tamamlayayım, sonra xahiş edirəm. Ya da mən susum, onsuz da susmuşam, 2 saatdir siz danışırsınız, mən dinləyirəm da. Mən əlimə mikrofon alan kimi hamı bir tərəfdən... Mən ekspertəm, mən hər zaman müdaxilə etmək hüququm da var. Ekspert o demək deyil, kiminiz gəldi sözünü kəsəsiniz. Burada qaydaları Zahir müəllim eləyir. Yox, Zahir müəllim, bir dəfə mən mikrofon əlimə alan kimi hamı başlayıram. Mən ekspert kimi dərəfə olmuşam sən, mən o sözü açmamaq istəyirəm. Əgər ekspertə maraqlı bir sual varsa, orada amma məqamında mən fikrimi tamamlayayım da Zahir. Fikir başqa şeydir. Biz burada monoloqa gəlməmişik ki. Biz burada söhbət eləyirik. Dialoq, qarşılıqlı danışmaq. Bu monoloq deyil. Demədim, əgər talk show-dursa, diskussiyadırsa, monoloq deyilsə, biz onda sən gərək çək çıxardın. Hələ heç nə demədim axı Zahir bəy. Yox, dediyin şeylərdə baxın, baxın, debatın, dialoqun, diskussiyanın fərqi ondadır ki, sən dediyin söz ortada kəsilə bilər, çünki orada kimisə maraqlandıran bir suala qarşı sual verə bilər. Ortada kəsilsin, razıyam, amma hələ heç başlamam. Amma sən dünəndən dediyin bir cümlə var ki, 20000 də olsa, bəli, bu mənasızdır. O, o da demək istəyir ki, demirəm. Əkbər bəy, hə. Amma icazə verən olsa, sözüm axıra çatdırım, sonra mən mikrofonu qoyum, hamıya cavab verəcəm, sonra desin. Mən yenə deyirəm, bu monoloq verilişi deyil. Xeyr, qətiyyən, mən... Danışırsa söhbət əsnasında, sənin mənə narahat eləyən bir şey olsa, mən kəsib sual verməliyəm. Qətiyyən, Zahir bəy, yəni mən bu sözü söz olsun deyə demirəm. Buyur. Əvvəla, mən o sözü də əbəs yerə deməmişəm ki, qıraq yerdə axtarmağa ehtiyac yoxdur. Bax, belə bir şey deyim. O insan mənim haqqımda maraqlanıb. Kim? Həmən bu hadisədə əlaqəsi olan bir insan. Və iddia etdiyi, əlaqəsi olduğunu iddia edən. Sən mənim əlaqəsi olduğunu icazə verin. Yox da, da indi o biraz həyəcanlıdır, amma yəni əlaqəsi olan bir insan. Xeyr, həyəcanım yoxdur, qətiyyən. Siz güzəliş verirsiniz, bu qəşək danışır axı. İcazə verin, qətiyyən həyəcanım. Siz də o bizi tərəfə kömək eləyirsiniz. Biz imkan verir danışır. Buraya gəlmişik, kömək eləyə gəlmişdə. Aha, maraqlanıb. Bax, mən belə bir şey deyim də, Zahir bəy. Əvvəla, biz sənin kim olduğunu biz deyəndə özümü nəzərdə tuturam. Şəxsən mən böyük bir ehtimal elədiyim insandır və bizi də izləyir. Və ona da əminəm ki, o tək deyil. Ona da əminəm ki, yəni az yaşı yoxdur. Belə deyim ki, mənə də əslində maraqlı gəldi bu. Xahiş edirəm. Yəni xahiş edirəm. Onun barəsində maraqlanan bir şəxs. Yəni niyə? Niyə maraqlanır? Ən azı 3 nəfərsiz, bunu da bilirəm. Yəni, təxmini bilirəm. Sadəcə olaraq məsələ nədir? Sübutlar da var. Necə ki, bir cinayətkarı tutanda şübhəli şəxs qismində saxlayırlar. O sübuta yetiriləndən sonra deyilir. O şübhələrimi də bölüşmüşəm. Yəni, siz elə bilirsiniz ki, bax, elə imenini sizə deyirəm buradan sözü. Siz elə bilirsiniz ki, o deyir, dəvə başını salıb aşağı, elə bilir, kürəyi görünmür. Yəni, bilinirsiniz. Sadəcə olaraq mən onlara buradan tövsiyə eləmək istəyirəm ki, gedin dövlətimizə təslim olun. Yəni, dövlətimizə sığının.
belə insanları, xalqımızı bəs dəyənib barmağınıza doladınız. Yəni, Zahar bəy, onu qırağda axtarmağa ehtiyac yoxdur. Yenə də deyirəm. Mikrofona deyin də, Ruhiyyə xanım. Yəni... Rəvan, mən bir sual da demək istəyirəm bana. Deməli, mənlə də maraqlanıb həmin adam. Yəni, o demək deyil ki, indi burada nəsə var. Amma dərindən maraqlandı. Niyə mənim Göyçayda aləmi narahat edirlər? Yox, biz Rəvanın sözünü niyə qəribliyə salırıq ki? Yox, ona görə demirəm. Yəni, Rəvanla maraqlanan adam... Yox, yox, mən bir saniyə. Amma onunla maraqlanan adamı heç kəs bilməyə, niyə biz onu iddia edirik? İddiam edirik. Ruhiyyə xanım, hardan bilir ki, onu kim maraqlanır? Sənlə necə maraqlanıb? Yəni, bax, belə bir şey deyim də, əvvəla indi mən çox şey burada demək istəmirəm. Amma elə məcburiyyət qarşısında qalanda deyirəm. Bizim qıraq bir yerləri deyə bilmərəm, şəxsən öz kəndimizdə baş verən hadisələri mən məntiqlə həmişə tez bir zamanda bilmişəm ki, bu nədən gedir, söhbət nədən getmir. Sadəcə olaraq, onların da kimliyini bilirəm və onlar da bir-birinə doğma insanlardır və qəsdən eləmədiklərini də bilirəm. Nəyi? Bu hadisəni qəsdən törətmədiklərini bilirəm. Sadəcə olaraq, təsdiqin gözləyirəm. Və mən danışım Zahar bəy. Rəvan. Zahar bəy, bax burada bizi ekran arxasında bizdən də ağırlı insanlar dinləyir. Rəvan qardaşımızın bu sözündən belə çıxır ki, bu tam məlumatlı şəxsdir. Rəvan. Tam deyəndə, yəni üzr istəyirəm Zahar bəy, məsələ nədir? İnşallah ki, mən güvənirəm polislərimizə. Mən bunu polislərimizə demişəm. Mən bunu deyə bilməzdim. Ümumiyyətcə, mənim bir vətəndaşlıq borcumdur ki, bildiyimi dərhal bölüşüm. Və niyə artıq məndə getdikcə əminlik olmağa başlayır Zahar bəy? Bax, belə bir şey deyim. Necə ki, Gülnar xanım mənə dedi, səndən şübhələnirəm. Mənə nəyin ki, Gülnar xanım 10 milyon xalq desə ki, səndən şübhələnirəm, bu məni zərrə qədər narahat eləmiş. Aha. Niyə? Çünki mənim ondan yaxından uzaqdan heç bir əlaqəm aydındır. Yoxdur o işin. Rahatsan çünki. Bəli, yəni məni hüquq mühafizə orqanlarımız belə altdan yuxarı, üstdən aşağı nə cür belə yoxlasalar, mən o işdə təmiz olduğumu adım kimi əminəm. Amma mənim burada bəzi işlətdiyim ifadələr o kəsləri narahat eləyib. O kəslər həmin kənddə yaşayır. Adın çəkdiyim kətlərdən birində yaşayan da var. Onların arasında imkanı olan şəxs varmı? Valla imkanlı deyəndə ki, mən onun imkanın belə şəxs olaraq yəni nətəri, məsələn, anlanıb yaxından tanıyıram ki, necədir, nəcürdür, amma onu belə yaxından tanışdığım yoxdur. Yəni, nəcür tanışdığım belə şəxsən tanıdığımdır, amma... 113 gün, əgər belə bir hasən gizləsə, demə imkanı var. Yəni, ən azından müəyyən şeyləri, bax, belə bir şey deyim də, Zahar bəy. Əvvəla, bu bir kasıb təbəqənin işi deyil bu. Yəni, belə deyim də, lap belə ən kasıb təbəqənin işi deyil. Yox, mən gəlin bunu təbəqələşdirməyək. Bir məsələni başqa istiqamətə aparmayaq. Yox, yox, başqa şey deyirəm mən sənə. Sənin dediyin bəzi cümlələr var ki, sən artıq birbaşa müraciət et, xitab eləyirsən. Və o adam bu verilişi izləyir də, Zahar bəy. Bu verilişi o adam izləyir də. Öz də necə lazımdırsa da izləyir. Həyəcanla da izləyir. Bax, elə burdan o stop baxır mənə. Sən hüquq mühafizə orqanlarına söyləmisən mi? Bəli, anında. İnşallah sən nədən ki, şübhələndin ki, o insanlardır bunu? Çünki yenə deyirəm, bax, sənə nə düşüb məndən maraqlanırsan? Necə maraqlanır sənə? Ki, yəni, Rəvan kimdir? Rəvan bu işə... yəni, belə deyim də açığı, nəsə bir şey tapım ki, nəsə bir yoldan Rəvanı bu yoldan geri çəkim. Amma mən bir şey demək istəyərəm ki... Hə, yəni səni... Bu yoldan uzaqlaşdırma. Bəli, Rəvan özü keçə səfər dedi ki, məni uzaqlaşdırdılar, mən dayandım bu işdə. Mən, bax burdan yenə də deyirəm, qəlblərimizi bilən Allahdır, mən bu yola Allah üçün çıxmışam. Kim olur olsun, mən bu yoldan geri çəkilməyəcəm və sonuna qədər o adamların, inşallah ki, təsdiqini tapanda da, bax burada gələcəm, deyəcəm ki, inşallah ki, təbii ki, dövlətimizə təslim olacaqlar olsun. Amma mən məsləhət görərdim ki, elə indidən təslim olsunlar. Olar sən mənə yaxınlaşasan? Thank you.
mən Rəvanın mənə dediklərinə görə bu məsələni ehtimallar adlandırıram. Çünki qətiyyən biz, mən yenə deyirəm, hüquq mühafizə orqanları araşdırmanı aparıb həmin şəxslərin həqiqətən də suçlu olduğunu, günahkar olduğunu sübuta yetirməyincə biz insanları günahlandıra bilmərik. Çünki bunu bizim hüququmuz yoxdur, haqqımız yoxdur. Zərbə, bu günlər ATV kanalından Zərbə Axşəliyin verişində biz əşya axtarmırıq. Bir Azərbaycan vətəndaşını axtarırıq. Rəvan bəy, xatırlayıram ki, bir iki ay bundan qalq, bir ay bundan, bir ay öncə bundan qalq, dedim mən axtarışımı dayandırdım. Belə bir ifadə işlətdi, yadınıza çıxmıyor, proqramda durur. Bəli. Axtarışımı dayandırdım, kimə görə dayandırdım, nəyə görə dayandırdım, açıqlamasını vermədi. Mən axtarışı Əkbər bəy, ictimai formada dayandırmışdım. Yəni, xatırlayırsınızsa, yəni, TikTok-dan canlı açım, gedim, bu barədə danışım. Göstərərək axtarışı dayandırmışdım. Bəli. Amma, amma sənlə maraqlanmaq və ya indi sənlə maraqlanan insanlar eyni insanlardır, Ruhiyyə ilə maraqlanırlar. Eyni insan, Ruhiyyə xanımla maraqlanan insan mənlə də maraqlanıb. Mənlə də nə vaxt maraqlanıb, hansı ki, dünən... Yaxşı, Ruhiyyə xanımın burada nə aidiyyatı var? Ruhiyyə xanımla niyə maraqlansın? 2000... Yaqın onlara ehtimal edirlər ki, işi bunlar aça bilər. Mən heç başa düşdüm ki. Rafiq məlim. Bəlkə Ruhiyyə xanım onun himayədarıdır, ona sahib çıxır, yeyə durur, ona görə onu da zərər çıxır. Yox, yox, yox. Niyə ki? Elə fikirləşməyik biz. Ruhiyyə xanımla, Rəvan bəy, axtarışı axtarmanı tapa bilərlər onu. Sadəcə mənlə maraqlanıb. İnsandır da indi gedib Göyçayda soruşub ki, filan kəs kimlərdir, nəçidir. Mən də maraqlanmışam. Yəni indi nə olsun ki, mənim himayəmdə olsa da, ən azından hər gündə Zaurun müəllimin verilişindədir. Yəni o demək deyir ki, o maraqlanmalıdır mənlə. Mənim rayonda əmim var, dayım var, nənəm var, babam var. Niyə onlarla maraqlanmalıydı? Hər bir halda Ruhiyyə xanım bu yəni maraqlanmaq istəyir, gəlsin mənim evim burada, mən Zaur müəllimin verilişinə gəlsin, nə lazımdır burada olsun. Həmin insandır sənlə maraqlanan. Bəli, biz bugün efir arxası danışdıq Rəvan bəylə. Rəvan bəy dedi ki, Ruhiyyə xanım belə dedim, Rəvan o tək sənin başına gəlməyib, yəni mənim də başıma gəlib belə bir şey. Bir-birimizə başa saldıq. Təəccüblü qaldıq ki, niyə məhz bizlə maraqlanır bu adam? Çünki aktiv axtaran sizsiniz. Sosial şəbəkədə aktiv axtaran Rəvanla Ruhiyyə xanım idi. Amma ona bir, görə də onları şey uzaqlaşdırmaq üçün... Baxın, izi azdırmaq üçün, yayındırmaq üçün Rəvanla maraqlanan, Ruhiyyə xanımla da maraqlanar ki, şübhəmiz itsin. Mən nəyisə uğramaq istəyirəmsə, digər şeyə diqqət ayıra bilərəm. Cəmaatı fikir ona getirir ki, məndən mənim üçün çox qaranlıqdır bu məqam. Həqiqətən də çox qaranlıq qaldı. Zalman, mənim də sizə bir deyəcək bir fikrim olacaq. İndi yəqin ki, bu verişdə çatdırmayacağıq. Çünki bir vətəndaş gəlmişdi bura, yadınızda daha mən hallandırmaq istəmirəm. Biz həmin adamdan söhbət elədik, danışdıq. Çox böyük orada qüsurlara yol verdi o, informasiya qüsurlarında və s. bir çox. Sonra biz onun üstünə gəlmədik. Çünki bizə dərhal ondan sonra da yanlış videolar, yanlış şəkillər gəldi. Biz sadəcə olaraq araşdırmamızın istiqamətini dəyişdik. Və mən hesab edirəm ki, növbəti verilişdə mən bəzi məqamları istəyirəm açaq. Yox, bu axtarışda bir əsgər də var idi. Əsgər adında bir şəxs. Əsgər saatını deyirsiniz yəqin ki. Bəs o hardadır? O dəstək olurmu yenə? O dəstək olurmu? Onlar axtarış demək olmaz. Onlar sadəcə TikTok üzərindən. Onlar maddi yardım dəstəyi ilə məşğul olurlar. Maddi yardım dəstəyi. Bəli. Yəni axtarışda sırf Ruhiyyə xanım olub, mən olmuşam. Başqa yəni üçüncü bir adam olmayıb. Yəni biz canlı axtaran olmuşuq da, biz belə sosial şəbəkə axtaran olmamışıq. Onda sizdə yəni bir insanın adam... sizlə maraqlanmağı sizdə niyə belə şübhə yaradır ki, Annanın məsələsinə, Zümrüdün itmə məsələsində onlar günahkardır? Bax Zahur bəy, Allaha şükür savadlı insansınız. Yenə məsələn, deyirəm. Mən şəxsən bir şey söyləyim. Məsələn, mən neçə müddətdir ki, deyirəm ki, Annanın bacısı gəlsin studiyamıza, bacısının oğlu gəlsin studiyamıza, amma nədənsə gəlmirlər. Amma axtarışda, Zümrüd xanımın itəndə axtarışında birinci gündən ən aktiv fəaliyyət göstərən bacısı oğlu olub. Bəli. Amma o gələ bilərdi bura, gələrdi. Amma Rafiq bəy, sizlə bir cinayətdən çox iştirak eləmişsiniz. Cinayəti törədən şəxs zaten cinayet içinde olur ve oraları müşahede edilir. Yok biz kimsə cinayet doğru demirik. Ümumi danışırız abi. Bəli, bəli, ümumiyyətlə. At çəkmir, yemir. Veyahut, Rafiq Əhmədov törədib cinayeti. Veyahut manipülyatır kimi bəli. İdarə edir. Ümumiyyətlə cinayet törədən şey hazinə içinə girir ve axtarışda iştirak edir. Danışmağına. Akşam da zəng eləyir, səhər-səhərdə bacısı zəng eləyir, maraqlanır. Sadəcə deyir ki, Zahir müəllim gir bizdə olublar, Ruhiyyə xanım biz o verilişə gələ bilmirik. Yəni işimlə əlaqədar olaraq. Bəs bu Ruslanı biz işindən turlayıb niyə dəqiqədə bir çağırırdıq bura? Halbuki Ruslan heç bir aidiyyatı da yoxdur. Mən də işimdən nə vaxt çağırırdıq gəlirdi. Sizin özünüz özdə mən işimdən olurlar Zahir bəy.
Bu adamın işi var. Həm Rafiq mənim, həm özümə ləkə dəydi, belə deyək də. Razıqdarışda gördülər. Amma bu adamın nənəsi itib. Siz elə bilirsiniz, mən adamın nənəsi itib və anası itib. Onun elə bir işi də yoxdur. Yəni, anası ilə nənəsi itib adamın. Yəni, işdən vacibdir mi? Mən sizinlə razıyam. O barədə sizlə razıyam. Və mən bildiyimi görə ki, o adamın hiç işi də yoxdur. İşlə bağlı olaraq gələ bilmirlər. Bəxtiyar işlə mi? Toyuq cücəsi var da qapıda. Öz də mən işimdən ola ola, hansı ki... Harada iş olsa fəhləşir. Fəhlə kimi çalışır da? Bəli, bəli. Bacım amma yani uzaq yol çıxa bilmir. Oğlu bilmirəm, gəlsə gələr, amma bacım uzaq yol çıxa... Niyə gəlmir səncə? Bəxtiyar niyə gəlmir? Valla, indi onu özündən soruşun da, istəsə... O işləyir, yəni qapılara ya da... Zormərim, o gələ bilmir biz gedək. Bacısı gələ bilmirsə, əgər bir ciddi problemi varsa, mən amma ehtimal etmirəm ki, 200 kilometr uzaq bir məsafə hesab edilsin. Rahim bura gələn, məlim. Anam bir dəqiqə, bura gələn insanlara baxırsınız, əlindəki əsadı olan xanıma baxırsınız, yeriyə də bilmir. Amma gəlib, nəyə? Dərdinə. Amma sizinki dərd deyil, faciədir. Sənin bacı necə yəni gələ bilmir, yol çıxa bilmir? Bacının oğlu da deyir, kompüterə baxa bilmirəm, gözüm ağrıyır. Bilirsiniz, bizi çox... Yanlış bir istiqamətlərə yönəldir sizin bu yanlış informasiyalarınız. Nəyisə gizlətməniz. Qardaşım, bacım, oğlun gözü ağrıyır. Səni nəzərə tutmur. Səni yox, səni yox. Bizə gələn informasiyalar. Elə içi sən də qarışıq. Bizə gələn informasiyalar bizi çox yorur və yanlış bir istiqamət və şübhələr aparır. Bəlkə də bacının heç nə yoxdur. Amma anası itmiş bir bacı, gözü yumulu da olsa, ayağının biri olmasa da gələ bilər. Sən necə gəlirsən? Sənin vəziyyətin bacından yüngüldür. Sən bir metr, bax bu cür vəziyyətində bəs sən necə bütün 7 gün oturursan burada? Bacın gələ bilmir. Bacında nə problem var ki? Biz sujetdə baxmışıq, normal adamdır. Biz gedə bilərik. Mən öz adımdan, yəni öz xidmətimi deyək də təklif eləmək istəyərəm. Tamam. Zaur müəllimə, biz gedərik bacın. Bunu eləyərik biz. Bunu eləyərik biz. Və Rəvan, əslində dediyin insanların üzərində burada çox söhbətlər gedibdir. Danışılıb bu barədə. Amma mən bugün bu barədə danışmaq istəmirəm. Yox, çünki mən çox istəyirəm ki, hüquq-mühafizə orqanları bu məsələdə yox, daha... Mən bir nəfər dediyim barədə ümumiyyətlə hələ ki demək olar ki, elə bir söhbət getməyib burada. Və artıq ikinci həftədir ki, siz sadəcə orada rəqəm dəyişdirirsiniz. Çünki, belə deyim də, artıq başqa bir yöntəmdə cəhbərdədən zəhv gəlir, yəni oradan-buradan siz də... Siz də təbii ki, öz işinizi ciddi şəkildə yanlışınıza görə, üzr istəyirəm, anla bir dənə cazı. Mən də söz demək istəyirəm. Ona görə siz anında başqa yerlərə təbii ki, üz tutursunuz ki, ümiddir də, yəni harbisi bir yerdən çıxa bilər. Amma biz, Zaur bəy, Göyçaydan kənara çıxmağa ehtiyac yoxdur. Biz ancaq o cavabı Göyçaydan tapacaq. Mən də iddia edirəm. Çərəkə, mallı şıxlı və yenax. Bunlardan qırağa çıxmağa bizim ehtiyac. Ümumiyyətcə, Göyçaydan kənara çıxmayaq. Ən çox kətlərimiz axtarsın. Mallı şıxlı, Rəvan deyir yenax, yenaxı mən bilmirəm. Yox, mən pək yenaxı demirəm. Mallı şıxlı, çərəkə. Yenaxı da niyə deyirəm, anla. Çünki mallı şıxlıdan ola bilər, kəsər gedər yenaxa, kiminsə qapısına girər. Yəni, bu üç kənd ərazisində sənin anını yoxa çıxır. Bir də arvad bir sutqı yetib. Yəni, bir sutqada nə elədilərsə, aynı 13 gün elədilər bu arvada. Yəni, 13 günü bu xanımı itməyi çox şübhəlidir. O elə həmin kənddə olacaq. Bunu qıraq yerə... İnsan itməsi... Mingə çevirdi, bunlar... Yoxa çıxarılması tək adamın işi deyil. Yox, yox, ən az 3 nəfər var. Ən azı 3 nəfərdir. O qarda, boranda... O qadın çöldə qala bilməz. Elə həmin dəqiqədə də onu götürür. Və bu işdən bir xanımın da bir xəbəri var. Bir ay 13 günü o qadını ehtimal götürüblər. Bu işdən bir xanımın da xəbəri var. Yəni mən ehtimalıma görə bunu da demişəm polislərinizə. Hər halda biz şənbə günü Göyçaya gedəcəyik. Rafiq bəy də inşallah. Zahar müəllim, birinci Allah, ikinci polislərimiz, bir də siz. Mən anamı bıraxmayın. Papam, nə bilirsin, narahat olma. Narahat olma. Biz bəzən sakit görsənə bilərik. Nələrsə sakit gedə bilər. Amma bu demək deyil ki. Zahar müəllim, ananın ağzından bir cümlə çıxdı. Həmişə də bu çıxır. Anamı bıraxın. Nədən səhvən anamı bıraxın çıxır onun ağzından həmişə? Bu dəqiqə işlətdi onu. Çünki Rafiq bəy istəyir ki, anasını ölüm xəbərini istəyir. Anamı tapın, bu da insandır. Anasını ölüm inanmaz. Bilirsiniz, psixologun vəzifəsi insanın 40 dəqiqə danışdığına gedir. Aydındır. Mən icazə versəydiniz... Adamımız buradadır, indi dəvət eləyəcəm mən onu. Burada başqa bir adamımız da var, mən hələ onu çağırım bura. Sən yox. Bugün çox danışa bilməyəcəyik səndən, amma dəvət eləmişəm səni, gəl bura.
Maşallah olsun. Arzumuz, hoş geldin Arzu. Bir almışlayak Arzu'nu. Necesin Arzu? Birinci namazımızın akşamımız xeyir olsun. Gözəl ekspertlerimizi də salamlayıram. Tamaşaçılarımızı da salamlayıram. Çok güzel. Ne güzel. Ne güzel. Eyləş. Rəvan, zəhmət olmasa sən qalx. Və Vəsilə. Bayaqdan hamımız qapını gözləyirik. Hətta ən böyük imtahanın hal-hazırda ananın qarşısında olan imtahanı. Bəli, mən Zarım əlim. Olmaz, balamdır, öyrədib mən. Sən gedib hardansa imtahandan 5 ala bilərsən, buradan keçə bilərsən. Amma Allahın sənin üçün göndərdiyi ən böyük imtahan bu imtahandır. Və mən istəyirəm bugün bu qapı sənin üçün açılsın.